Detonasiyada Data Talk. Bugünkü həmsöhbətim rayonumuzun sevilən blogerlərindən birisi Əmrah Muxtarov. Xoş gəlmisən Əmrah. Xoş gördük. Çox sağ olun dəvətiniz üçün. Ümidvaram sizə də mənim üçün də maraqlı bir veriliş olar. Səhv görmürsünüz, bəli, kül tökürəm bunun içinə. Xurmaları birinci qəşəngcə yuyuruq, ən yetişənlərini seçirik başdan. Saplaqlarını ayırıb atırıq kənara. İzləyicilərimiz üçün maraqlı olsun. İnşallah. Niyə bloger oldunuz? Bu biraz nətər deyim, bilinəndən, eşidilən şablondan kənardır. Hardasa 2020-21 idi. Onda heç bu, yəni özüm düzgün əməli demək ki, Instagram falan istifadə eləmirdim. Həmin dövrlərdə də rayonun Zaqatala Azərbaycan səhifəsi var idi, 2 dənə. Onun birinin dostum istifadə edirdi. Bu qəşəng şəkillər çəkirdi. Bu çəkdiyi şəkillər digər səhifə çəkib eynisini götürüb paylaşıb daha çox reaksiyon alırdı. Yəni bununla danışdıq filan, həmin dövrdə də yəni rayon artıq belə necə deyim, məni istədiyim şeylə tanınmırdı. Məsəl üçün qrup yoldaşlarım, dostlarınız zəng vurur ki, bu filan kəs sizin rayondan və ya link atır, gir bax sizin rayon filan. O biraz maraqlı gəldi ki, bir şey eləyək, bu segmentdən çıxsın da, yəni bununla yox, yerdə tanınmalı, nə qədər verir, istər mədəni, istər insanlar tərəfindən, istər yeməklər, mətbəx filan, 1000 dənə başqa bir şeylər var. Nəsə elə başladıq, səhifə aldıq bundan, həmən oğlanın özünə həmən səhifəni aldıq. Nə qədər idi? Adama 100 manat qoyub səhifəni aldıq. 900 nəsə belə bir izləyicisi var idi. Onunla bir 3-4 ay birlikdə işlətdik. Sonra onun 100 manatını verib səhifəni özüm aldım. Onda da nəsə Zaqatala Azərbaycan idi adı. Onda da yolu, dağı, dərəni çəkirdi, üstünə sadəcə biraz rəngləşdirib, üstünə effekt mahnı qoyub üstə belə paylaşırdıq. Bir müddət belə davam elədi. Onda da mən regionda işləyirdim. Qəbələ Balakən üzrə 6 rayona baxırdım. Onu yolda gedəndə nə bir maraqlı elə nəsə filan gedib onları çəkirdim. Sonra keçdim rayondakı restoranlara. Dedim, nə cür fayda verim də rayona gələn adama nə maraqlıdır. Onda yazıb soruşan çox oldu, hara gedə bilərik. Spisak var idi, onu hazırlayıb hamı siyahını göndərirdim ki, buyurun bu yerlərə gedə bilərsiniz. Sonra dedim, gedib özüm yoxluyum, belə bilmədən demək istəmədim. O minvalla artıq restoranlara getməyə başladım. Artıq bir yerdə qutab, bir yerdə kebabı, nə bilim, digər yerdə. Özünü çəkirdin yoxsa? Hə, bunları özüm başladım. Düzdür, indi o videolara baxıram, çox gülməli gəlir. Çox uzun, yersiz uzun olub. Nə bilim belə izləyən adama ötürə bilməmişəm tam onu. Sadəcə uzun olub videolarım, belə deyək. Amma faydalı oldu. Onda da 20 min izlənəndə deyirdim ki, o da dəhşət partlatdım getdi. Çox izləndi. Yəni elə başdan sonra Bakıya getdim, burada iş yerini dəyişdim. Bakıda bankda işləməyə başladım. Bir müddət orada da restoranlarla davam elədim. Belə çevirdim ki, restoranlara yəni həddindən çox pul çıxırdı və reklama görə reklam edəsində pul almırdım sadəcə. Gedib özüm yerim, öz fikirlərimi paylaşırdım. Onda blogerlərin çox belə bəhbəhlə reklam elədiyi bəlkə 15 yerə getdim. Yerdim yox, o deyil. Yəni izah olunanla, təqdim olunanla reallıq üstə düşmür. Artıq onu çevirdim, göz yoxlayım görüm özüm necə alınır. Özümdə necə alınır bişirməyə hazırlamağa və paralelində artıq kurslara getməyə qərar verdim ki, mənim videolarım baxılmama səbəbi nədir? Sırf yeməyə görə yox. Yeməklə bağlı nə təlimim, nə iş təcrübəm filan heç nə yoxdur. Sırf baxıb evdəkilərə baxıb öyrənmişəm, böyüklərə və ya YouTube-dan, digər platformalardan baxıb öyrəndim. Yəni belə özünün marağı olurdu. Hə, ki necə deyim, mənim belə şüar kimi bir şeyim var. Yəni yaxşı yemək xoşlamayan adam yaxşı yemək hazırlaya bilməz. Yəni yaxşı yeməyi xoşlayan adam yaxşı da hazırlaya bilir. Məncə də. Məsəl üçün mən inanmıram ki, vegetarianlar dadlı yemək hazırlar. Mənim üçün belə bir şey var. Onda başladım elə ki, təlimlərə də getdim. 2 dənə təlim. Anar Heravasov var. Regionda əksər adamlar tanıyır onu. Elə Zaqatalada oxuyur. Onun təlimlərinə getdim. O çox kömək elədi mənə ki, video nə formada hazırlanmalıdır, necə eləməlidir. Sən kontent yaratmaq barədə. Reels nə formada hazırlanıb təqdim olunmalıdır. Onsuz hamı eyni videonu çəkir. Sadəcə təqdim eləmək burada fərqlidir. Onu başladım. Ondan sonra 1-2 video atdım. Onda da hələ səhifənin adı 19 min izləyicim var. Zaqatala Azərbaycan qalmışdı. Öz adımı dəyişmək istəyirdim. Ona kimi cəmi 5-10 video var idi belə özümün düşən, az idi. Artıq bir video atdım, Gürcü xəngəli hazırlamışdım. Çox da dadlı hazırlamadım da evimi təzə almışdım. Stollarım falan yoxdu. Ayaq üstə yeyib dadına falan baxdım. Elə kommentlərin əksəriyyəti oldu ki, niyə ayaq üstə yeyirsən? Video yəni bir günə 13 min oldu. Sonra 13 min, saata 50-60 min baxış gəldi. Viral oldu. Hə, 1.700.000 qədər izləyici baxış oldu. Yəni deyim ki, xarici kəşfiyyat sırf Azərbaycandan. Həmin gün mən yağıntı olan günü paylaşmışdım. Yağış var. Tam xəngəl havasına düşdüm. Video tutan gün tez adımı dəyişdim. Əmrah Muxtarov filan düzəltdim elədim. Ondan sonra artıq başladım daha
professional düzəltməyə, evə yerləşdim, nə bilim işıq filan, o bursi. Paralelində necə çəkilməli. Gördün ki, bu artıq hə ki, müsbət feedback də alıram, özümə də maraqlı gəldi. Yəni o hazırladıqca elədikcə dadlı gəlir. İzləyicilərin əksəriyyəti elə bilir, yəni restoranda işləyirəm, aşbazam, bu tip amma hələ ora gələcəm. Açıqlama vermə gələcəm ora. Olsun. Sizin indiki səhifəniz elə həmin səhifədir onda. Hə, elə bir o vaxtdan. Təməlini oradan qoyduğumuz səhifədir belə. Çox vaxt deyirlər çünki alt dəyişəndə uğurlu olmur. Ona görə soruşmaq Mən istəyirəm. uğurlu olandan sonra dəyişdim. Yəni milyonu keçdi video, ondan sonra adım dəyişdim. Arxayın oldum ki, biri tutdusa, izləyici çox gəlməyə başladı. Artıq mən Zakta Azərbaycan kimi yox. Yəni daha əvvəl paylaşımlar eləyəndə heç üzümü göstərmirdi. Yəni bu uzun 1 ilə yaxın belə davam elədi. Heç kim bilmir mən kiməm. Yəni məlumat yox idi. Sonra artıq bir şəxsi səhifə olmağa başladı. Hə ki, artıq o video tutandan sonra yəni bu tanınıqdan özümü tanıtmalıyam, özüm üçün istifadə etməliyəm. Həm də onda daha rahat qarşı tərəf də belə necə deyim, səmimiyyəti ala bilir. Ünsiyyət qura bilir. Hə, ötürə bilirsiniz ki, hə mən bunu hazırlayam, bu mənim elədiyim, sizin üçün hazırladığım bu gün budur. Məsələn, bu video belədir. Müsbət rəylər də olur, mənfilər də olur, amma hamısından birlikdə. Hələ də var mənfi rəylər? Həmişə var. Həmişə var. Nə üzərindədir indi? Məsəl üçün. Nə bilim belə adətən də belə deyək, gündəlik bir şey paylaşıram. Məsəl üçün nə deyim sizə? Pişiyə məsəl ət atıram. Kimisi deyir onu qaynadıb verir. Yəni mən çox qəribə gəlir. Niyə də? Yəni bu heyvan bunu çiğ yeməli. Bunu təbiət etibarilə bunu belə yeməli. Nə bilim məsəl üçün heyvanlar digərini paylaşıram. Falan şey niyə belə eləmədiniz? Nə bilim orada inəyə niyə ot vermədim? Məsəl üçün atıram nəyə sadəcə yadına qalanlar. Bu əslində bir tənqiddir də. Tənqid mənə xoş, maraqlıdır. Sadəcə mənə onun düşüncəsi daha çox maraqlıdır. Ki hamısı izləyicidir. Yəni follow eləyən də eləməyən də fərqi yoxdur. Maraqlıdır. Yəni hamısına cavab verməyə çalışıram. Yalnız təhqir olduğu tərzdə yəni onu silirəm. Başqa heç bir nə qədər neqativ olsa belə rəy silmirəm. Yəni mənə və ya kiməsə təhqir yoxdursa, rəylər silmirəm. Əlbəttə. Çatdırdığım qədər də hamıya cavab verirəm. Bəzən olur elə özümə də maraqlı gələn rəylər ki, o da belə deyək, yaxşısı ilə pisi ilə ümumi bir vəhdət təşkil edir. O da onun duzu biberi. Siz yaxşı bu deyirsiz Zaqatalada yəni ilk blogerlərimizdənsiz də. Belə deyək ki, bu işi mən onu sonradan bildim ki, digərlər var. Var idi o zaman sizdə. Kimlər var idi məsəl üçün? Belə deyək də sırf mənim istədiyim adını çəkməyəcəm. O istiqamətdə yox idi. Sizin istiqamətdə yox idi. Mən onu demək istəyirəm ki, siz bu istiqaməti yoxdur deyəmi seçdiniz yoxsa? Yox. Sadəcə belə necə deyirlər, spontan alınıb. Yəni sizə maraqlı gələn. Mən yaxşı yeməyi xoşlayıram. Məsəl üçün milliyyətcə avaram. Bizim adətlərimiz biraz başqadır. Onu tanıtmaq üzərindən, yəni oradan başlayıb belə deyim, bu gün də baxsaz məndə sırf yemək deyil də. Məsəl üçün bir gün mövlüd paylaşıram, bir gün zikri paylaşıram, bir gün həmruc deyirlər bizdə bu orucdan son oruc günü elə uşaqlar çıxır gəzməyə, şirniyyat filan yığırlar. Yəni götürüb onu paylaşıram. Yəni necə deyim, regionumuzun, rayonun adət-ənənəni. Ki bizi bu formada bilin, bizdə belə adətlər var, biz bunu saxlamışıq. Məsəl üçün bizdə iməclik deyən bir şey var da. Biri ev tikir, çıxır gedir, hamısı ona kömək eləyir. Bu müsbət şeylərdir. İndi onları çəkib təqdim etməyə çalışıram ki, bax bu gözəlliklər var, bunlar var. Yəni sırf əvvəl adam ağlına nə gəlirdi? Zaqtala deyən ki, lezgin oynaya bilirsən. İşte yəni başqa sual yoxdur. İndi də var əslində. Əlbəttə var. Prosta amma məncə ən azından bugün üçün yəni bugün üçün məncə biraz onu qırmışıq. Maşallah. Məsələn Zaqtalanın özləri belə o səhifəni biz alanda onda elə uşaqlarla bir 6-7 nəfər oturub söhbət eləyirdik ki, məsələn Məsud Əfəndiyevi əksəriyyəti tanımır. Talalıdır, riyaziyyatda ən böyük mükafatları alan adamlardan biridir. Heç kim tanımır. Balakişi və Ərəblinski var. Bu da Talada yaşlılar, həm Ərəblinski soyadlı olan adamlar. Onları heç kim tanımır. Bilmirlər ki, belə adamlar var bizdə. Ki nə üzrə şey eləyiblər, belə necə deyim, fəaliyyət istiqamətləri nə olub. Ancaq belə necə deyim, cəmiyyətdən daha asan reaksiya alan şeylərə yönəliblər. Elə də tanınıb gedib. Yəni bir növ o xoş gəlməyib. O da bu işə başlama səbəblərindən biri olub. Yəni hamısını yığıb belə fikir cəmiyyəsi olsam, yəni sırf bir məqsəd üçün mən yemək bişirə bilirəm, bunu paylaşıram üzərindən gəlməyib bu gün. Bildim. Bugün toplasaz totalda 200 minə yaxın izləyicim var. Yəni heç vaxt təsəvvür eləməzdim bu qədər olar, amma hədəflərimdən biri idi. Ki 100 min izlənmə hədəflərinizdən. İzlənmə, yəni əsas izləyici. Ki mən nəsə ötürə bilim, kiməsə faydam toxunsun. Bugün əlbəttə izləyici olmayanda kimə faydanız olacaq? Yəni kimsə o tərəfi də var da. Yəni biz necə tutaq ki, bugün Zaqtalaya bir 10 nəfər adam gələ bilirsə, yəni 10 nəfər adamın tutaq ki, 5-i mən dediyim yerə gedib və dediyim şəkildə razı qalırsa, o mənim üçün xoşdur. Uğurunuzdur. Hə, məsəl üçün buranın yeməyini tanıyır. Sühürlün deyəndə hamı deyir ki, biri deyir pisdir, biri deyir yaxşıdır. Deyirəm yaxşı yerində yeysən super yeməkdir. Pis yerində yeysən ondan pis yemək yoxdur. Bəli. Bu xəngəli mən hazırladım.
Görmüşəm. Ki yəni mən ən sevdiyim yeməkdir. Yəni onun üstünə mən yemək tanımıram. Mən də deyirəm. Ən dadlısı. Mən biraz kartof filan, biraz improvizələr var. İmprovizə deyəndə evdə bizdə o formada hazırlayıblar. Yeməyi elə xoşlayıram. Hətta birində dostlarım hazırlayıb bizə çağırdım. 6 nəfər idik. Hə, o videoya gəlmişdim. 6 nəfər bir cəmdə oradaydı. Mən 9 dənə yuxu açmışdım. Yuxuların bilmirəm. Qanidən böyükdür o. Qani nə deyirlər o? Xəmir açılan şey nə deyirsiniz? Oxlov. Yox, oxlov obirsinə. Taxtası deyək, tam bizə qani deyirlər. Hə. Hə. Nəsə ondan böyük idi. Fikirləşdim ki, 6-sını biz yeyərik adama birisini. Düz qonşuluqda da qohumlarım qalır, qonşu uşaq filan qalır. Dedim artıq onları tələb edirlər. Dedim qalan hissəni onlar üçün nəzərə saxlamışdım. Nəsə yemək dadı bütün yedi elədi onu. Yəni uşaqlar tərpənə bilmirdilər ki, yəni o qədər ləzzət. O çox özdə mənim Bakıdan çox qonağım olub. Sırf ona görə mən də paylaşanda yazırdılar ki, Ülvidə paylaşmışdım, sıra yazdı ki, mənə nə aparırsan. Bakıdan qonağım gələndə birinci soruşduğu şeylər buğa düzəndir. Hə, mən buğa düzən demişdim orada. Elə bir iki nəfər gəldi ki, hə, buğa düzəndə yeyərik. Ondan sonra gedək sürhülü yeməyə. Yəni bunlar tanınır. Dedim ki, hə, buğa düzəni yeyə qutar hələ. Sürhülüyə baxarıq da. Sürhülüyə baxarıq da doymasan. İndi gəlib belə buğa düzəni yarısına çatıbdı deyim, mən doydum ya adaş deyə. Hamısı elə bilir o, yəni daha yüngül bir dənə vaxtda yeyib dayanacaqsan. Sonra mən yeyirəm ondan. Mən bilən qoyub qabağıma rahat yeyirəm onu. Naharda yedin, sabah nahara kimi. Mən onu yeyəndən sonra nətəlim, səhər də olsa yeyərəm, günorta fərqi yoxdur. Mən yediyimdə amma axşam üçün ağır yeməkdir. Axşam xoşdur. Hə, axşam yemirsən. Peçin qıranı yıxılıb yatsan, yəni ondan yaxşı heç nə yoxdur demə. Onda da məsələn o videonu hazırlamışdım. Onda da o kommentləri deyirəm. O da maraqlı video idi, bax məsəl üçün. Yəni yemək ləzzətlisi istərsəniz o sifətinə, o dadına baxanda o üzünə yansıyır. Hə, əlbəttə. İzləyən adam da onu dərk edir ki, necə ləzzətli. Onu da ötürmək eləmir. Mən məsələn Vilka qaşıqla yesəm heç kimə maraqlı gəlməyəcək o. Yəni onun qaydası odur ki, əlinlə yesən, əlin batmalıdır sənə. Belə yapışmalıdır. Yəni orada komment gəldi ki, qaxındı, nə bilim Zaqtalanı bir dava getdi. Saxurların da, avarlarını bir ayrı dava getdi. Sonra Muxağındır, nə digər yerlərindir filan bunlar şeydir. Amma yekunda mənim üçün məsələn mən milliyyətçi avarım heç o demirəm ki, bu sırf avarındır. Maxarası olsun, sühürlüsü olsun, buxinqal olsun. Bunlar regionun içindədir. Mən məsələn 3 ildən yuxarı Dağlı kəndində işləmişəm. Saxurların içində. Dillərini az çox bilirəm. Yəni onlarla mən həmişə baxırdım ki, avar dilindən eyni sözlər nələr var. Belə sadəcə günə bir 4-5 ortaq söz tapırdım. Üst-üstə birə-bir mənası da eyni olan, eyni sözdür. Sadəcə misal üçün biz iç deyirik almaya, onlar eç deyir. Biz araq edirik fındığa, onlar iraq edir. Biraz cüzi fərqlər var, amma belə mahiyyət etibarilə eyni meyvədən söhbət gedir ki, bu fındıqdan danışır. Yəni onunla belə düşünürəm ki, bütün bu regionda hamının mətbəxi istər-istəməz kimsə birindən nəsə götürəcək. Bu oturmur, kimsə bölməyib ki, bugün hə bu sühürlü buyurun, qaxın bu zonasınındır. Orada sərhədlər sonradan bölünüb olub, qax Zaqatala nə bilinə. Daha illər əvvəl hamı bir yerdə yaşayıb, kimlər üçün rayon anlayışı olmuyor, sonradan bölünüb. Yəni zona adı ilə demək məncə daha doğru gəlir. Biri fərqli hazırlayır, biri mən kartof atıram, kimisə üçün bu dəli olur ki, kartofun nə işi var buxinqalda. Mən xoşlayıram. Mən də sevirəm yəni kartof daha bir damaq dadıdır. Mən xoşlayıram, amma mən sənə şərt qoymuram ki, bu videoya baxırsan sən belə yeməlisən. Əslində özünüzdən nəsə qatmaq daha önəmlidir. Yəni birə-bir kopyalamaq, düzdür, ləzzətli bişirmək ayrı bir şeydir. Amma bir ayrıca bir ləzzət qatmaq da. Kartoşka xəngənin içində ləzzətli olur. Mən də bəyənirəm. Yəni ona da hamısını yəni hörmətlə yanaşırıq. Yəni ola bilər damaq dadıdır. Məsəl üçün o bağırsaq dolması deyirlər. Mən ümumiyyətlə yeməyin içində gördüm. Mən də damaq zövqümüz eynidir. Hə, mən elə adam var mən deyir ki, o kalbasa var sizdə. Onu mən daha çox istəyirəm, ha gətsənə. Dedim qardaş, valla bizdə də olmur o. Onu mən qıraqda almadı, qorxuram. Sən özün qaxrac edirsən ya? Ha. Özün edirsən. Biz hər il edirik. Bizə eyvan saxlayıb məsəl üçün belin sığaldırır ki, bu qışlıqdır. Hə, qışda kəsib asırıq onu ki, bu hazırlayırsan. Meşoklara doldurub atdıq qırağa qaldı. Qış boyu yeyirik. Bugün məndə Bakıda da var, Qubaya köçmüşəm, Qubada da torbada var. Hələ də o ənənəni. Ki mən aparım quru ət. Bu sevdiyin üçün edirsən də, yoxsa ənənə yaxşı yemağı xoşlayıram. Hə, nəsə. Ənənə kimi olsa adam bir yerdən sonra özünü məcbur hiss eləyər. Ki, bunu da deyim, mənə xeyir ola bura. Mən yaxşı yemək xoşlayıram. İstəyirəm məsəl ağır yemək, çətin yemək, yoldaşıma da kömək eləyim. Uşağı hələ düz deyək, balaca da oğlan 9-da təzə bitib, ona verə bilmirəm. Ən azından kartofundan başlamışam bu xiyana ki, bu dadına bax. Quru ətə biraz sonra keçərsən. İndi formalaşdırırsan. Damaq dadı formalaşsın, bu da mənim kimi. İndi bir sual yarandı. Evdə yeməkləri kim bişirir? Hamı elə bilir. Bəzən komment yazırlar ki, sən bişirdin, yoldaşın neyindir filan. Yəni bunlar düşünmürlər ki, onun yəni qalan vaxtı yoldaşım eləyirdi. Mən tutaq ki, həftədə bir gün mən hazırlayıramsa, bir tutaq axşam yeməyini.
Amma sən də hazırlayırsan da. Ehtiyac olsa canla başla həmişə də hazırlaya bilərəm. Problem deyil. Yəni mən o necə deyim, kompleks eləmirəm. Yəni istəsə həmişə də hazırlaya bilərəm. Heç belə ondan tüklər demişkən qocunmuram, pisimə də gəlmir. İndi orada tutaq ki, yorğun uşağa baxır bütün günü. Uşaq da dayanan bir şey deyil. Yerə qoyamırsan, başlayır ağlamağa. Yəni tam belə indi hal-hazırda hamısını o hazırlayır. Video çəkilməsi mən hazırlayıram. Yəni ortaya çıxan videonun arxada duran əsas belə o çəkən də odur, biografika verən də odur oradan ki, bunu belə elə, bunu belə elə, nə bilim. Məsələn mən özüm biraz dağınıq adamam. Mən fokuslanıram dadına. O görüntüsünə. İndi birləşəndə ortaya maraqlı bir şey çıxır. Əlbəttə ki, kamera arxasında siz görmürsünüz axı. Siz hazırlayırsınız. Düz mənim üçün məsəl üçün yemək dağınıq gəlsə də mənə eybi yox. Mən onun dadı mənə maraqlı, dadlı olmalıdır. Amma məsəl üçün özümüzə belə nəsə hazırlayanda keçən həftə çiğ köftə hazırlamışdıq. Kahları düzdür, çiğ köftələr, limonlar filan ora bura. Deyirəm şu qabın özünü gətir, mən o keytə yanında kahını qoy, mən o üstünə qoyub yeyəcəm. Mənə dadı maraqlıdır. İndi siz təzə bir yemək bişirəndə onu necə araşdırırsınız ki? İnternetdən baxırsınız yoxsa? YouTubedan baxıram, TikTokdan, Instagramdan, digərlərini elədim. Yəni dadı tutturmaq bəs. O sırf əl dad söhbəti var biraz. Biraz onda fərq var. Yəni ki, bilik var da sizdə. Bilik deyim, misal üçün nətər deyim, bax, tutaq ki də bura yumşaq. Müəyyən bilgiləri alandan sonra fundamental bir şeylər biraz lazım olur. Tutaq ki də mən evdə burada video çəkirəm, təndir çörəyi bişirəcəm də. Mən xəmir yoğururam, mənim üçün o yumşaq gəlir. Anam nə belə əldə edir, yox, bərkdir. Onu deyirəm. Misal üçün mənə öz gücümə uyğun mən onu yoğururam, mənim üçün yumşaq. İndi mən ondan sonra növbəti dəfə özüm üçün yada saxlayıram, mən bunu çox yumşaq xəmir kimi yoğurmalıyam özüm üçün. Ki normal olsun. Biraz orada fərq eləyir. O əlin duzu söhbəti həqiqətən var. Yəni ona mən də inanıram. Çünki elə aşpaz var ki, bir şey də yemirəm. Məsələn bizdə də evdə bişirəndə yemək məsələn deyirəm bu səfər əla alınıb, amma bu yaxşı alınmayıb. Bu deyir yox, sən deyir yağlı yemirsən deyə elə. Deyirəm yox da indi eyni yeməkdir. İndi bəlkə bu səfər nə bilim keyfin olmayıb, bəlkə tələsmisən. Duz dağlı biçinə. Yəni də o hər dəfə eyni cür bişirmirsən də. Yəni bu nə qədər? Orada məsəl üçün adi belə deyim də, keçən dəfə qaynanam bizə gəlmişdi. Yeməyin birisini hazırladı. Biraz duzu az oldu. O da məsəl üçün normalda iri duz istifadə edir. Burada o toz kimi olan duz olub. Yəni ehtiyat edib ki, çox tökməyim. Biraz az olub. Yəni elə şeylər də ola bilər. Məsələn o da çox yaxşı hazırlayandı. Məsələn mənim bəxtim orada qaynanam çox qəşəng yemək hazırlayır. Turşular vəbşə dəhşətdir. Evdə anam, əvvəl nənəmdən də görmüşük, onlardan, böyüklərimdən. Məsəl üçün elə abaydilərdə bizdə belə, atamın bibləridir. Xalaları da belə. Onların məsələsi var, asta hazırlayır. Mənim üçün ən dadlı asta. Asta halva. Halva. Çox asta deyəndə tam bilmirəm. Məsələn biz asta deyirik, ləzgicə isitadır. Eyni şeydir. Asta, isita. Avarlar asta deyir də. Biz avarı asta deyirik. Halva deyən də var, amma belə əksəriyyəti asta deyir. Məsələn onu biri çox qəşəng hazırlayır. Məsələn başqasının hazırladığı aşı çox xoşlayıram. Fərqli ola bilər yəni hamının birinci deyimi əlinə uyğunlaşan bir yemək olur. İllər dəyişsə o dadını saxlayır. Mən bilsə nəyi sevmirəm yemək məsələsində. Misal hansısa bir yemək bişirilir, gətirilir süfrəyə qoyulur. Adam deyir yemirəm misal üçün də. Mənə qəribə gəlir ki, sən dadını bilmirsən misal üçün. Yəni misal üçün halva sevən deyirəmsə mən, yenə də kim bişirib misal üçün Əmrah bişirib, gətir bir dadına baxım görüm necə bişirib. Bir dadına baxarsan, bir qiymətləndirsən, bir qurmanlıq elə də. Yəni yox yemirəm. Yemə də yenə. Sağ hamısını yeyən yoxdur ki, başa düşdün? Biraz dadına baxarsan bir, yəni o bilsə necə o ayrıca bir artıq necə deyim, hobbidirmi, sevgidirmi? Sən deyən kimi də yemağı sevən adam. Yemirəm deyə olmayıbdı məndə hələ ki. Onu deyirəm. İndi sən misal üçün bu qədər mən sevmirəm. Mən də əvvəl misal üçün xəmir xörəkləri yemirdim. Azı bu çəkilişlərə başlayandan sonra bildim ki dadlıdır. Ya mən bu qədər yeyəndə idim. Azı bir son 2 ildir yeməyə başlamışam və bu il 10-15 dəfə yemişəm. Cincər yemirdim mən. Bu video çəkmənin dərdində birində yedim. Yəni sırf videodan ötürü yedim də. Özün hazırladın? Ki mən hazırladım ki özüm yeməsəm qarşı tərəf fikirləşəcək ki, yəni baxan adam özü yemədi də. Sırf mən cincər heç xoşlanmırdım. Onu yedim, məsələn yoldaşım çox xoşlayır. Daim evdə hazırlanır. Yəni onun üçün partiya ayrı, mənim üçün cincər məsəl üçün atıram ətdir, şordur, maqaşdan bunlar ayrıca hazırlanır da. Video üçün yedim, ondan sonra indi başlamışam yeməyə. Orada qoz da olur ya cincər. Qoz da olur, biraz süd qatırsan, qarışdırıb, hamısı eləyirsən gedir. Elə adam var, ən xoşladığıdır. Mən yemirdim. Badımcan mən sadəcə layıqı zadılmışam. Siz dadını bilirsiniz yemirdiniz yoxsa uşaq vaxtında bir dəfə yemişəm məsələn xoşum. Kimisə evində məsələn yemişəm. Dadlı olmayıb o elə qalıb məndə. Mən də onu deyirəm də. Şorbanın içində yumurta sındırırlar. Mən o ümumiyyətlə yeyə bilmirəm. Şorba nə qədər dadlı olsa, dadlı olsa mən görüntüsü mən pis gəlir, mən onu yeyə bilmirəm.
Olmasa bir seçib qırağa qoyuram, Hı. ondan sonra yeyirəm. Məsələn yoxsa da digər şeylərlə yola verirəm ki, ac qalmayım. Onu xoşlamıram. Sizin en sevdiğiniz yemek dediniz? Buxinqo. Başka var böyle. Xəmir xörəklərim okey. Xəmir xörəklərim başqa? Belə qalsa yerdə qalan, nə bilim, o quzu səbətdir, qabırğa dolması deyirlər, belə ətli ağır yeməklər deyir. Mən onları xoşlayıram. Belə desən ki, nə bilim, bu brokoli olan şeylər, yüngülvari atışdırmaqlar onlar mənlik deyil. Sırf ağır ət, xəmir. Sizdə indi sırf yeməkdir. Mən başqa bir şey görməmişəm sizdə bir şey. Səhifədənmi? Ha, var mı? Belə əksəriyyət yeməkdir, bir də dediyim kimi bu bizim ənənələrdir. Yəni başqa bir şey yoxdur. Bəzən hazır restorana gedərəm, orada da belə yeməyi göstərirəm ki, bu burada bunu yedim, yaxşı yeyə bilərsiniz. Belə dəstəxət olaraq sırf food. Yəni misal üçün başqa bir insan şirniyyata bir yoxlayım özümdə. Şirniyyatlar da deyirəm, hamısı. Eləyirsən şirniyyat? Görməmişəm. Hansı şirniyyatlar eləmirsən misal? Məsələn baxıram adi tarteletin özündən tut, Türk baklavasına kimi aça bilirəm. Bir dəfə səndə görmüşdüm, nəsə hazırlamışdın şirniyyatlardan. Tez hazırlanan xurma ilə. Puding kimi olan mı? O prosta belə eləncə deyim, 10 dəqiqə çəkdiyim bir şeydir. Belə bir şeylər də olur. Məsələn, onlar da adi şokoladlı kokteylin özüdür, dondurma hazırlayıram. Onlar baxdım mı? Bu videonu gördüm. Yoldaşıma deyirəm, bu necə olur? Yoxlayaq da, tap. Lazım olan şeyləri aldıq. Hazırlayıb dadına baxdım. Bizim üçün okeydir. Hər ehtimal çəkirik. Dadı yaxşı olmasa qutardı. Olub bir iki dənə çəkmişik. Bəyənmədiyini paylaşmırsan? Yox. Mən bəyənmədim. Necə deyim ki, bu dadlıdır, bunu hazırlayın. Bax, tutaq ki 1 milyon adam baxacaq. 3 nəfər belə hazırlayıb oraya yazsa ki, elədiyi dadlı deyildi o. Yəni bilmirəm. Bütün o əziyyət gedirdi. Ona görə eləmirəm. Sən dadlı alınana qədər, sən dadını bəyənənə qədər paylaşmırsan. Yox. Yəni hazırlayırsan bu dadlıdır, bu formadadır. Özüm əmin olmasam, onu demək biraz etik də deyil. Kimsə tutaq ki, yarım saat belə vaxtı getsə, yəni mənə görə vaxt itirmiş olacaq. Onda dediyim kimi də siz keyfiyyətə önəm verirsiniz. Kəmiyyətə yox. Keyfiyyət məndədir, görüntüdə yoldaşımda ortaya yaxşı bir şeylər çıxır. Yox, mən deyirəm axı bu işdə bir kollektiv olmalıdır. Yəni ki, tək adamın işi deyil. Sonra SMM kimdir? Yəni operator, video deyirəm, yoldaşım. Telefonla çəkirsən? Ha, iPhone. iPhone-la. Montajı kim edir? Hamısı mən edir. Özünüz eləyirsiniz montaj. Bir də burada dediniz təhsil almışdım. Reels necə çəkdiyi falan. Kursa getmişdim. Yəni istəsiniz öyrənmisiniz bu işin sirlərini. Orada öyrəndiklərinizi indi edirsiniz yoxsa hamısını birə-bir. Sırf orada məsələ məsəl üçün kimsə video hazırlayır, bir dənə keçidlər verir, dəhşətdir. Videonun içindən video çıxır, nə bilim, yaxınlaşır içindən belə. Mən ona çox da yönəlmirəm. Mənim kontentim o deyil. Məsələn kəsirəm, doğrayıram, məsəl boşluqlar qalmasın. Səs kəsilməsin, falan bu cür hissələr olmasın. Səsləndirmə belə. Artıq bu səsləri itirdim. Rənglərini düzəltdim, əgər ehtiyac varsa. İşıq yaxşıdır, ümumiyyətlə rənglərə dəymərəm. Sən adətən günəşdə çək, günəş işığında çəkirsən. Yaxşı vaxtı evdə çəkəndə olmasa mən də işıqdan istifadə edirəm. O da istədiyim effekt olmasa qara parça filan səhərəm altına ki, maksimal dərəcədə yaxşı olsun. Yəni o görüntü yaxşı olmasa onu da belə paylaşmıram. Gözümə görə ən azı özüm oturub 5-6 video baxıram ilk ulaşandan sonra. Yəni mən bezmədən baxıramsa 5-6 dəfəyə. Kimsə qalmır. Sən okeydirsə yəni. Mənə göstərirəm, yoldaşım baxır, o da eynən 5-6 dəfə baxır ki, burada bu şey misal üçün səhv demirsən. Bu söz fərqli anlaşıla bilər. Təzədən yazırsan. Bu misal burada sözü səlis deməmisən. Ki bunlar hamı mən biraz tez-tez danışanam. Əksəri vaxtı danışım başa düşməyənlər də olur. Girişdə verəsən tisirə. Ki tələsməliyəm. 1 dəqiqəyə mən bir kitab söz danışmalıyım orada. İstəyirəm hər şey. Sən o 1 dəqiqə qaydasına riayət edirsən, yoxsa? O videonun özü nasıldır? Elə video var misal üçün sən əgər izləyicin əslində normal necədir? 3 saniyə super girişin olmalıdır. Ona önəm verirsən. Ki misal saxlamalısan izləyicini. Reelsdə bir dənə belə çəkdirsə getdi sənin baxış düşmür. 3 saniyə önəm verməlisən. Misal üçün 10 saniyə baxdı sən ortaya nəsə soxmalısan. Nə mənada? Tutaq ki ya sual verməlisən, tempi artırmalısan. Ki 10 saniyədən sonra artıq izləyicinin həvəsi düşür. Keçməyə meylli olur. 10-13 saniyə ərzində sən nəsə salmalısan ortaya. Yəni çalışıram maksimum dərəcədə buna riayət edeyim, amma elə vaxt olur ki, video mənə özümə o qədər xoş gəlir. Belə birbaşa hazırlayıram. Məsəl üçün indi son hazırladığım videoda uşağın əli falan düşmüşdü. Uşaq nəyisə dartır eləyir. O daha təbii alındı. O video totalda yarım milyon TikTokda keçdi, 300 min Instagramda, elə YouTube'da da səfərimiz 100 mini keçib artıq. Reklam videosuydu. Maraqlı oldu. Özüm məsələn dəfələrlə baxdım, sırf uşaq var deyə filan maraqlı idi. Orada amma nəsə danışıqda bir tempi artırmaq, nəsə verməyə ehtiyac yoxdur. Videonun özündəcə var. Özü templidir. Ki məsələn absurd uzun olmanı istəmirəm, qısa konkret. Yəni eyni elədiyim bir şey uzada göstərməyə mənası yoxdur. Təkrar
Ki hə Göstərmə. gördüm doğrayıram da, yaxşı 2 dənə doğradım bəsdir. Axıra kimi Xiyarı axıra kimi göstərmə. doğrama mənası nədir? Bir də sən resept vermirsən, ya desən, yoxsa verirsən? verirəm hamısını yazıram. Hamısında resept necə var. eləməli, nə eləmək lazım hamısını. Orada yenə suallar yaranırmı Nə əlavədən? istəsən. Məsəl üçün eləsə olur. Resepti yaz da bura. Əsəbləşirəm. Yaxşı göstərdi necə hazırlayaq. Sadəcə açmır orada. Ona da götürüb yazıram ki, açıqlamada var və yaxud kopya edib atıram ki, hə buyur. Əsəbləşmə də, yəni narahat olma. Buradayım. Nə sualın varsa ver. Maraqlı olur, yəni ümumiyyətlə onlarla rəyləri danışmaq xoş olur həmişə izləyici ilə. Əmrah bəy, sizin əsas peşəniz nədir? Mən maliyyəçiyəm. İqtisad Universitetində bitirmişəm. Mühasibə audit ixtisası ilə. 3 il rayonda mühasib kimi işləmişəm. Ölkənin ən böyük kənd sərfəli şirkətlərindən birində. Sonra keçmişəm Bakıya, 3 il Paşa Bankda işləmişəm. Sonra keçdim Qubaya. Artıq 5 aya yaxın Qubadayam. Meyvə şirkətinin satışın rəhbəri idim. Yəni təzədən banka keçmişəm, yenə bankdayım. Necə bəs aşpazlığa marağınız olmadı? Bu dediyim ki, sırf yəni yaxşı yeməyi xoşlayıram. Ona görə də hazırlayıram, özüm yoxlayıram. Restoran sferasını necə yoxlamadınız? Restoran mən maraqlı gəlmir. Maraqlı nə baxımdan? Tələbəçi vaxtı işlədiyim müddət olub. Amma bilirsən tərəf, restoranda işləyirsənsə səhər 10-da girsən, gecə 12-də gəlməlisən. Çünki sənin müştərin gəlir, sən onu məmnun yola salmalısan. Mən də belə işləyirəm, yerdə qalan vaxtımı da yəni ailəmlə, dostlarımla keçirə bilirəm. Bir növ özümə asudə vaxt yarada bilirəm. Ən azından məsəl üçün indi bayram günləridir, bütün restoranlar işləyir. Amma mən gəlmişəm məsəl ailəmlə evdəkiləri görməyə, atam gəlir, məsəl rayonda dostlarla, qohum əqrabanı görməyə. Ən azından özümə biraz vaxtım qalır. Bu olmasın başqa işlərlə məşğul ola bilərəm, başqa hobbilərimlə məsəl gəzməklə, harasa trekkinq falan gedə bilərəm. Yəni gəzə bilirəm, özümə vaxtım qalır. Yəni bu sırf restorana yönəlsəm heç maraqlı olmuyor açıqçası. Təkliflər gəlir ya amma restoran. Olur deyirlər amma onlar da deyim oradan izlə elə bilə aşpazam. Yəni ümumiyyətlə mən aşpazam. Mən də elə fikirləşdim ki, sizin əsas normaldır görəcəksiniz ancaq yemək hazırlayır, deyəsə yəqin barısı aşpaz işləyirdi amma heç aidiyyəti yoxdur. Amma hiss olunur ki, yəni bir tərəddüd yaranır ki, bu aşpazdırmı, deyilmi? Amma tam videolarınızın hamısına baxanda biz nədər mən digər işimlə bağlı belə çox paylaşım eləməmişəm. Məsəl üçün buradayam, bu işi görürəm. Məsəl üçün müştəri maliyyə hesabatlarını yığıram və ya kredit ayırıram. Heç fikirləşmisiniz oyuna bağlı bir vlog? Yox açıq. O heç kimə maraqlı olmaz. Çünki maliyyə çox birinci deyim. Müəyyən sırf ondan məşğul olan adamlara maraqlıdır. Amma məsələn yemək paylaşırsan, məsəl üçün tutaq ki, mən kiminsə 10 milyonluq adamdır, yəni 10 milyon şirkətin nümayəndəsidir. O belə deyir ki, yəni danışırıq, söhbət gəlir, deyirəm belə hobim var. Hə göstərirəm. Hə o maraqlı gəlir, mən də xoşlayıram falan. Oradan söhbət yarana bilər. Amma sən istənilən bir adama maliyyədən danışsan, deyəcək debit, kredit, nə bilim, mənfəət, zərər, balans, aktiv, passiv. Uzaq baş 2 dəqiqə danışa bilərsən. Onun önünə keçə bilməz. İmaq mövzusu geniş mövzudur. Səhərə kimi danış. Yəni də hamının zövqləri müxtəlif deyəməzsən ki, məsələn, mənim maliyyə yanaşmam belədir, digərinin belədir. Yəni bunun beynəlxalq standartı budur. Kənara çıxa bilməzsən. İndi bu maliyyəni sevirsiniz yoxsa prosta maaşına görə? Yox, maliyyə əlbəttə mənim üçün maraqlıdır, işləyirəm. Yəni gəlirim də ordandır. Bundan mən həmişə biznes bu Paşa Bank keçəndən, yəni hazır özünə biznes kreditlərinə baxıram. Bu sırf belə biznesin özünü anlayıb, ona uyğun kredit verirsən, müddəti filan müəyyənləşdirirsən, güzəşt vaxtı lazımsa onu verirsən, faizi filan və s. və hər də fərqli bizneslər gördüyümüz üçün mənə o maraqlı gəlir. İndi Paşa Bankda ondan sırf kənd təsərrüfatı kreditlərinə baxmışam. Regionda olanda da Agrarkoda işləmişəm. O da kənd təsərrüfatı şirkətidir, ölkədən böyüklərindən biridir. Yəni belə deyək də, yenə həmişə təbiətlə, ağacla iç-içə olmuş. Düz təhsil alan vaxtı deyirdilər ki, get oxu, yaxşı oxu, bilik, savadlı ol. Həm kənddən, palçıqdan çıx filan və s. də. İndi deyəndə belə deyirdilər, amma həyat elə fırandı ki, yenə gəldim kənd təsərrüfatına düşdüm, bağ, bağça, palçıq, ağac filan yenə eyni şeylərdir. Yəni maraqlıdır. Yəni maliyyə öz-özünə maraqlıdır. Ona məşğul olmaq da maraqlıdır. Bu hobbilərim də hamısı. Başqa hobbiləriniz var? Var, nə bilim, oynamaqdır, gəzməkdir. Gəzmək dilimdə nədir? Məsəl üçün, çıxım parkda belə gəzim yox. Səfər, səyahət eləmək də belə. Hə də ən azından belə deyir də. Məsəl üçün uşağı götürürəm. İşdən gələndən sonra bir dənə kenguru almışam, uşağı keçirdim ora, çıxıb gəzməyə. Nə 200 saat gedək falan, dağda bir gözəl yer var. Gedək oranı gəzək. Nə bilim, restoran var məsəl üçün. Bir yerdən sonra gedək orada çay içək və ya çayın qırağında gedək. İndi əvvəl evlənməzdən əvvəl də harasa turlar olurdu. Ora gedirdik. Elə Sultanovdan bir dəfə iftixar adlı olamadı bizə, bəlkə tanıyırsan. Var, tanıyıram. Ondan şeyə getmişdik. Bu göl yaranmışdı dağın başında. Ora getmişdik. Nə bilim bu Astara filan tərəfə getmişəm. Xarici səfəriniz oldu? Yox, bir dənə Türkiyəyə getmişəm, İstanbula. Qismət olmuyor. Hər dəfə bir problem çıxıb. İndi inşallah bu ilə niyyət var, görək də.
Xarici mətbəxdən bəs bişirdiyiniz Yəni yemək. İtalyan mətbəxi biraz maraqlı gəlir. O da nə bilim dadlı mətbəxdir. Türk mətbəxinin şirniyyatları maraqlıdır. Türk mətbəxi artıq çiğ köftəni yoxlamısınız. Başqa nə var yoxladınız? Baxlavası filan yoxlamışam. Şirniyyatlar var, oradan görüb elədiyim şirniyyatlar da var. Məsəl üçün poğaça deyirlər. Bizdə nə olur bilmirəm. Bulka deyir də. Tam düzgün tərcümə olurmu? Yəni onu götürüb eləmişəm. Yəni maraqlı dadlılar var. Məsələn elə yeməklər var ki, onlar tomatı çox vururlar, mən az vururam ki, bizim ağız dadımıza uyğun olsun. Bu tip şeylər də olur, amma belə ümumi götürsən, Cənub Şərqi Asiya mətbəxi ümumiyyətlə sushi falan. Sushi yeyirəm belə, amma yəni mən yoxlamısan sushi bişirmə? Bişirməm, yox, onun rasxodu çox çıxır. Yəni onun yoxlamısan? Yox. Ki bir də siyah çıxartdım. Dostum o da maraqlıdır, o da maliyyəçidir. Prosta sadəcə sırf maliyyə üzrə bu tipdə fəaliyyət göstərir. Yəni o Ramin Əzizov o belə bu paylaşımlar sırf maliyyə üzrə önündədir. Amma yemək də çox qəşəng yemək hazırlaya bilir. O hazırlamışdı. Ondan bir də siyah istədim ki, nə qədər rasxodun çıxdı. Baxdım ki, elə dəymir də. Yəni mən bu ildə bir dəfə ya hazırlayam, ya hazırlamaram. Əhatə deyək ki, məsələn, kimə zəng vursan, ha, Vaçolo, ha, bugün bizə gəl sağ sushi hazırlamışam. Ki heç kim yeməyəcəkdi onu, yəni. Maraqlı yəni sağ sushi hazırlamışam. Yəni cümlənin özündə belə bir paradoks var da. Yəni dişləyəcək, dala qoyacaq, o mənə pis gələcək. Mən 2 saat ondan ötürü əziyyət çəkmişəm də. Ona görə heç şey eləməmişəm. Yəni kimsə sushi xoşlayıram desə belə, yəni sushi mənim ən sevdiyim yeməkdir, mənə səmimi gəlmir. Ha, ən sevdiyim yemək deyəndə, hə. Yəni sushi prost atışdırmalıqdır. Vaxt o ABD sushi sifariş eləmişəm. 45 dəfə, 70 dənə yemişik adama 20 dənə, 25 dənə. Hə, məsəl üçün onu yediyimiz də olub, amma ya hər gün getmirsən də sushi yeməyə. Yəni ayda bir dəfə hər axşam ver, mən yeyərəm. Yəni. O xoşladığım vaxt, amma sushi məsələn burger falan. Nə sushi? Yəni getmir də, yəni üstə düşmür. Sizdə bir hərəkətdə görmüşəm, videoların sonunda edirsiniz. Bunu hər videonun sonunda edirsiniz səhv eləmirəmsə. Bir də profil şəklinizdə də eyni şəkildə. Onun xüsusi mənası varmı yoxsa təsadüfi ürəkdir bu, karaya ürəyidir. Ona ki, yəni hər videoda məsələn Adon Nusrət nə ilə məşğullaşdı? Bir dənə belə duz səpdi, sıfır üzərindən getdi də. Həmin dövrdə sonra bu Yavər usta çıxdı belə bir dənə işarət çəkdi. Sadəcə eləsi var, ağzından belə eləyir ki, superdir. Nə beləsə belə eləyir. Ki belə deyim, mənə işarə qalmadı. Ki nə göstərəcəm? Sonra yeməyin sonunda belə göstərəcəkdi və ya bunu göstərən şey deyil. Araşdırmısınız ki, nə edə bilərəm? Daha əvvəldən bilirdim ki, belə bir şey var. Orada məsəl üçün WhatsApp-da emojilərə baxdım ki, nə var orada, mən işarəni hər dəfə rahatlıqla istifadə edə bilərəm. Bir də o qalmışdı, çox da qəşəng idi, yəni xoşuma gəldi. Maraqlı. Hətta ona belə mənfirə yazanlar var ki, ikisində buna işarət göstərirsən. Ki deyirəm, adi ürəkdir də, yəni nə fərqi var? Ona deyirlər. Ha, nə olur da. Normal. Sevdiyiniz yeməklərdən danışdıq, bəs sevmədiyiniz? Sevmədiyim o bizim zonada olan şey deyim, o bağırsaq dolma falan var. Onu xoşlamıram. Qarın ümumiyyətlə içalat deyirlər. Qarından sonra heç bir şey xoşlamıram. Qutab falan heç nəyini. Bu baş ayaq deyirlər, onlar. Baş ayaq yeyirəm, o heç o qazanla yeyirəm, problem yox. Sırf bişirmisiniz? Ha, 3-4 dəfə eləmişəm. Eləmisiniz? Elə heyvan kəsəndə hər dəfə saxlayırlar. Təmizləyir, tutub şeyə, marazikaya. Mən gələndə tez bolar tak. Dedim ki, o qarın ümumiyyətlə xoşlamıram heç nəyin. Məsələn, kimsə o qarın qutabı çox dadlıdır, gəl dadına bax. Yəni o da elə bir yeməkdir ki, yəni onu yaxşı bişirilməlidir, hazırlanmalıdır. Özüm belə təmizləsəm, yəni yeyə bilmərəm. O iyi var, o qaynadanda gələn iyi. O məni tutur. Məsəl üçün qaynamış süd. Öldür qaldır elə bilmərəm. Əncir özü ən xoşladığım meyvələrdən. Mürəbbəsini ağzıma dəyə bilmirəm. Qarpız ümumiyyətlə yeyə bilmirəm. Qarpızın özü. Ha, onu da yeyə bilmirəm. Əncir mürəbbəsi məsələn bizdə açılanda ana bir zəng edir ki, hə məsələn xıdıl gəl, əncir mürəbbəsi açmışam, bütün açıqlar gəlir. 3 kilo banka o yarıya çatırdı bir dəfəyə. Hamı xoşlayır. Ana tərəf, ata tərəf, dost, tanış hamı. Mən ağzıma dəyə bilmirəm. Amma əncir özünü yeyimi vedrə ilə problem yox. Amma mürəbbəsini yeyə bilmirəm. Badımcanın özü bir dənə lay qızardılmış. O belə badımcan da hər kəs sevmir, yəni. Amma o xoşlamıram. Başqa yemək içində olanda dolmanın özü. Dolmada da. Onun içini çıxarıb yeyirəm də, üstünü yemirəm. Pomidor zaten indi bitər yeyirəm. Orada da acı dad verir biraz da. O da kimsə onu xoşlayır. Mən onu xoşlamıram. Sevilən bir şeydir çox. Yəni onu dediyim kimi ya sevsən ya sevmirsən yeməyi. Ortası yoxdur. Ortası yoxdur. Yemək çox sevilir yoxsa sizin özünüzün danışığı ya tutmusunuz heç onu analiz eləmisiniz? Hə, məsələn anar deyirəm. Ona məsəl üçün deyirəm bax mənim videolarım elə video atırdım ki, mənə çox maraqlı gəlmirdi amma baxılırdı. Deyirəm niyə? Deyir danışığım burada fərq eləyir. Məsələn mən ləhcəni danışıram, ha. Ki rayona gəldim vəbşə
rahat danışıram belə habur-hubur. Bakıda olanda da nə qədər istərsən baxma da rəsmi şirkətdə işləyirsən, bankda filan digər sferada. Ağızdan çıxır amma arada. Ki nə qədər sıxsan belə o şeyi verə bilmirsən. Ki mən bu dildə rahat danışıram, bu ləhcədə daha rahat danışıram da. Biraz burada mən milliyyətcə avaram, bunun da biraz təsiri var. Oradan mən Azərbaycanlı mənim ikinci dilimdir, sonradan öyrənmişəm. Yəni bunun da təsiri var, bölgənin də təsiri var. Çıxıb getmişəm Bakıya, tələbə vaxtı da ümumiyyətlə belə olub. İndi hamısını qarışdığını bugün gəlib Qubaya düşmüşəm. Qubada da biraz fərqli aksent var. Bilmirəm indi uşaq hansı ləhcədə danışacaq, bilmirəm. Mən belə danışıram, yoldaşım səlis danışır. Yəni ki Qubadayıq, indi görək də nə çıxacaq ortaya. Uşaq necə danışacaq. Ləhcəyə görə də baxılır yəni. Yəni yeməyin özü də maraqlı olur ki, belə necə deyim, çox da sıradan yeməklər deyil də, buğlama hamı eləyir. Ki sən fərqli nə verirsən? Məsələn, buxinqal deyindən fərqli gəlir, digəri fərqli gəlir. Düz məsələn mən buğlama videosu hazırlamışdım. Milyona yaxın baxıldı o da. Təkcə Sizin maşallah milyonu keçən çox videonuz var. Çoxdur. Mən səhifədə baxdım, yəni ki sizi tanımaq üçün görək Əmrah bəy bizə nə verir? Məsəl həm də suallar yaranmalıdır da bir hansı tərəfdən suallar verim ki, mənim özümə də maraqlıdır da. Yəni qarşıma çıxırsınız, okey, takibi alıram. Yenə də bir mənim özümə biz necə yeməklər maraqlıdır, bişirilmə yox, yemək tərəfi. Yemək tərəfi daha rahat tərəfi. Daha çox yemək tərəfi ilə maraqlanıram. Ona görə də yenə də bir bişirilməsi mənə maraqlı gəlmir şəxsən. Məsələn, mənə maraqlı nə gəlir? O deyir sizə bəzi aşbazlar var hərəsinin. Məsələn, Nusretin özü mənə maraqlı gəlmir. Yeməyi belə deyir, şapalaqlı ilə, narı, cezene buraxdı da həmçinin. Onun da bir nəyi var axı? Gülə-gülə. Gülə-gülə elə misal üçün məşhurlaşdı. Mənə qəribə gəlirdi ki, burada nə verir ki, yəni insanlar bu qədər Yox, yeməkləri dadlı da aşağı yuxarı steak misal üçün mən bir ay deyəsən, bir həftə yaxın belə deyildi. Steak house-da işləmişəm, onu dostum yanına kömək edirdim. O da orada fırınçı işləyirdi. Orada steak falan hazırlanması, necə qurudurlar, dry age sistemi falan, 28 gün qalır, üstünə atırlar eləyirlər. Orada da baxdım, yəni steak eyni daddadır. Yəni harda yesən belə eyni dadı var. Sadəcə onu biri baha sata bilir, biri daha çox sata bilir. Yəni bu fərqlər var. O məsəl Cezene buraxdı, nə o Nusretin özü viral oldu. Bu gün Nusret ham demək o çəkilib Dubaya, çünki sırf ərəblər bu dəqiqə o qızıllı, şaxşahalı, nə bilim, dumanlar çıxan yeməyi xoşlayır. Mənə o maraqlı gəlmir. Sunum da var da. Ki, onlar onu xoşlayır. Mənə heç çox maraqlı gəlmir bu. Şov qatır da biz. Mən şovunda deyilmişim. Kimsə üstünə çörəyin adını yazsın, nə bilim, falan o çox da getmir də. Burakda var ya pidəyə. Kim gəldi üstünə adı yazdı. Məsəl üçün atamada Həbibullah tutaq, mən onu aparıb getmir. Nə yazacaqsan ora? 1 metrlik bir dənə əlində pidəni dayanası da ola bildin də. Yəni o getmir də. Ya onlar işin şovuna qaçırlar. Şovuna. Ya mən deyirəm yenə dadına fokuslanıram. Siz yoxlamaq istəmirsiniz ya, sınaqdan keçirsiniz? Yox, şov tərəfini biraz yeməyin. Keçməz qardaş, mən evdə özümü hazırlayıram, yoldaşımı hazırlayıram. Anam atam yeyir onu. Yəni özümüz olanda da. Əslində sənin elədiyin də bir şovdur da. Kimi hazırlamanı göstərir, maraq tərəfini göstərir. Nə bilim, belə biraz kənddən 2 dənə fraqment qoyuram ora. Onu deyirəm də. O tərəf mənə şov kimi gəlir. Pişiklər yumalan onu qoyuram. O da baxan adam ürəyi sıxılmasın sadəcə. Məsəl üçün elə qohumlarım var, tanışlarım var. Yəni uşaqlarını göstərir ki, bax, Əmrah elə bilir mənim fermam var da. Hər dəfə heyvanlar qoyuram. Danışan balaca uşaq da deyir, Əmrah da biz sizin fermaya gələcəyik. Ferma yox deyə prosta mal heyvan var da birinçilərindən. İndi onu göstərirəm. Çalışıram belə şeylər qoyum ki. Həyatda saxlayırsınız da, yox? Aha. Biz tərtəmiz kəndçiyəm. Mal, qara, traktor falan belə əkim biçin özüm. Maşallah. İndi vaxt olur sənin? Mən əkmirəm, ata edir əşi. Mən indi Qupadayam, indi orada həyat evinə keçmişəm. İndi orada yavaş. Orada gördüm, paylaşmışdın. İndi orada gözümə bir balaca şərait yaradır. Ki həm YouTube-a yönələcəm artıq. YouTube-da təzə başlamısan. Orada necə gedir işlər? Pis getmir. 2000-i keçib izləyəcək. 5-10 dənə video atmışam orada. Yəni köhnə videolarım, sırf ora üçün video çəkməmişəm hələ ki. Onu gözləyirəm ki, orada belə deyək, özümün istədiyim şeylər var. Bir olay yerinə olsun. Ondan sonra fokusu verəcəm YouTube-a. Ki sırf gəlir baxımından da, yəni bu işlə başlansa. YouTube ayrıca bir işdir. Ona görə. Orada ayrıca bir vaxt ayırmaq lazım. Yeni videonu ora atım, yəni olsun shortsa düşür, o gəlir də vermir. Baxış sayı çox önəmli deyil, yəni əsas baxılma müddətidir. Bir dəqiqəlik videonun 2 dəfə təkrar baxmalıdırlar ki, sən orada nəsə pula çevirə biləsən. Təsəvvür orada 4000 uzun VSR 4000 saatdır deyəsən. Shortsda 10000 saat, yəni o mən baxdım 1800. Bir dəqiqəlik videodan 10000 saat çıxarmaq. 1800 saat var orada son bir ayda. Elə iri videolar atmışam, yəqin ki keçəcək 4000-i. Amma yenə də yəni o YouTube anlayışı nədir? Açım 20 dəqiqə videonu, verim ekrana baxım. Məsəl üçün məndə evdə televizor var. Mən normal kanallara heç birinə baxmıram. Ancaq YouTube-da ya bu tipdə videolara baxacağam.
İşlə əlaqəli yəqin ki. Yoxsa? Yox, sırf yəni kəndlə bağlı belə. Kənd- Kənd həyatı bişirmək falan. O da Hı. atıram kimsə restoranda bişirirsə yox ha. Hmm. Nə kənddə dağın dibində çayın qıram, onlara baxıram. Və yaxud da ki belə deyək də, atıram açıram heyvanlara ona baxıram. 2 dənə baxdığım şey var. Başqa heç nəyə baxmıram. Yəni özüm deyirəm ki, məsələn necə video çəkməliyəm ki, mən kimi kimsə açsın, Hə. 20 dəqiqə oturub Əmraha baxsın orada. Bəli. Onu hazırlamaq üçün biraz vaxtım, ona görə birbaşa YouTube-a fokuslanmaq. O uzun verişə biraz daha çətindir. Bu montaj prosesi ayrı prosesi. bir prosesdir. Çəkmək də elə. Gör neçə dəqiqə sən video çəkirsən ki, Məcbursan ayrıca avadanlıq alasan. bəs. İndi məsəl 8-9 dəqiqəlik video çıxır toplamda. Oradan 1 dəqiqə 10 saniyə, 1 dəqiqə 8 saniyə video çıxarırsan. İndi otur indi 15 dəqiqəlik video çıxarsa sən o saatdan yuxarı məhsulu emal eləməlisən. Bəs sən başlayanda Instagramdan başlamışdın yoxsa Instagramdan? TikTok ümumiyyətlə açmırdım. Mhm. Yəni heç niyyətim də yox idi həqiqətən. O qədər antipatiyam var TikToka ki. Ora qarşı yenə də var ya bir. İndi də var. Çox böyük fərq var. Həqiqətən segment fərqi var orada. Amma çox izlənir də TikTok. Yəni onun deyən başa qaydası olsaq, yəni izlənmə önəmli deyil. Yox. Aldığın. Yox mənim üçün deyirəm. Tez nəticə almaq olur da. Məsəl üçün kimsə atıram hansı kafe shopdur, onu izləmən lazımdır. Mənim də 1 milyon izləndim, o mən pul gətirmir ki. O baxımdan deyirəm. Məsəl üçün bu dəqiqə Amma TikTok verir izlənməyə pul. Bilmirəm necəsə olur. Amma eləməmişəm. Bilmirəm. Bu dəqiqə pul qazanan orada canlıdan filan qazanır. O da. İndi təzə bir dənə də Facebook açıqlama verdi. Maraqlı çəkər bəlkə də. 100 mini sən keçmisən də. Bax bunu yoxlaya bilərsən. Facebook üzərindən paylaşım edənlərə aylıq məvacib verir. $3000 mı, $2000-sa? $2000 danışma olar. Misal üçün sən 100 mini keçmisən indi. Səni çəkmək istəyir Facebooka və aylıq qonorar verir sənə. Orada da limit verir sənə. Məsələn, mən baxdım dünən aylıq 20 videodur, neçəsə videodur. Fərq etmir, köhnə videoları da paylaşa bilərsən. Sən 20 videoya qədər ata bilərsən aylıq. Aylıq bu qədər video istəyir. Yox, bu qədər video atmalısan. Fərq etmir, köhnə videodur, təzə videodur, video olsun. Səndən tələb edir ki, aya 20 video atmalısan. Bəli, İndi o limiti mən bilmirəm də yadından çıxdı. O da bir limit olacaq, amma aylıq qonorarı verəcək. Bu da üstünlükdür. Yəni məsələn pul verən platformalar marağınızı daha çox cəlb edir. Yaxın məsələn YouTube-sa təzə başlamışsa ora üçün ayrıca bir kontent yaratmaq olar. Dediyim kimi orada uzun versiyalar daha çox izlənir, qısa versiyalar yox. Yəni nətərdir bax. Bura biraz qazanc kimi də bax. Mən məsələn indiyə kimi sırf hobi kimi baxmışam. Mənim özümə maraqlıdsa, izləyənimə də maraqlı olacaq deyə düşünmüşəm, ona uyğun çəkmişəm. Artıq bu pul söhbəti girəndə işin içinə, istərsəniz o hobilikdən çıxır, artıq sənin işığa dönüşür. Yəni biraz sıxıla bilərəmdən qorxuram. Rayına yanıma durma, əlimdə telefondan gəzirəm demək olar. Ata deyir ki, bəsdə də nə qədər çəkdin, hər şey çəkdin də. Həmişə deyirəm mən falan şey çəkmək istəyirəm. O da bir dərddir ya, əslində fikir versən. Dərd deyil, məsəl üçün atam şükürlər. Şeydir, sən necə bu platform elədir ki, paylaşmayanda aktivlik ölür. Yəni məcbursan ki, ən azı 3 gündən bir nəsə paylaşasan. Bir müddət olur məsəl üçün nəsə necə deyim, həvəsin olmur. Üstə düşmür. Mən o Qubaya təzə gedəndə onda ailəm Bakıda idi. Yəni təkdə çəkmək, tək hazırlayı özümə də maraqlı gəlmir. Çəkmək bir saat bir var, rahat-rahat çəkilişlər filan eləsin. Yoldaşım da yanımda yox. Ona görə o köhnə videoların bir iki dənəsini atdım elədim. Ən azından boşluq qalmaz, amma fasilə vermiş oldum. Təsir elədim, bəli. Məsələn məndə aya tutaq ki 5000, 6000 izləyici artırsa, o müddətdə artmadı. Olduğu kimi qaldı. O da yaxşı idi əslində, amma arta bilərdi də. Burada olanda məsəl üçün mən çəkməyə çox şey tapıram. Rəhmən ona görə köçmüşəm. Orada da get-gedə artıracağam, yəni daha da çox çəkəcəm. Oranın bəs mədəniyyəti, ənənələri çox maraqlıdır. Çəkmək plandır. Yəni sırf əhalini çəkməkdən məsələ yox ha, məsələn çöldə yox. Məsələn bu gün burada bilmirəm, bir ara bizdə modda zarafat çəkirdilər. O göyənli uşaqlar zaur gəlirdi, Orxangil prank kimi çəkirdilər. Düzdür bir iki dənə belə sərt reaksiyalar almışdılar. Sadəcə çox bizdə çox sərt. Yəni yumor özü belə çətin. Məsələn mən deyib gülan, lağlıq eləyən adamam. Özümü qoyuram o yerinə ki, tutaq ki, yolda gedirəm, mənə kimsə belə bir şey elədi də. Nə reaksiya verərəm düşünürəm. Yəni qınaya da bilmirsən. Anlıq bir şeydir bu. Bu rayonda prank çəkmək çətindir. Biraz ürək istəyir. Deyir, nə bilim, düşdü bizim vasollardan birisi götürüb başı qoydu daşı cırıq-cırıq elədi. Yox, həqiqətən biraz təhlükəli işdir. Nəyə gedirəm? Bakıda belə yəni görürəm. Bizim ölkədə, yəni bizdə əhalidə aqressiya var. Birmənalı qarşılama aqressiya var. Amma misal üçün tutaq ki, gedirəm arasa, kimsə tanıyır ki, bu oğlandır. Məsələn, ağsaqqalından belə balacasına kimi o rahat söhbət edirəm, hamısı xoşdur, sağ ol deyəni də olur, sual verəni də olur. Yəni söhbət üçün elə ayrıca bir temadır bu. Ki nə edirsən, nə var orada, necə olur, niyə çəkirsən?
nə qalıb, özünüzün fikirləri deyir, öz lağlağı eləyir məndən deyib gülürük. Yəni həqiqətən çox müsbət feedbacklər lap çoxdur. Mənfi 1-2 dənə o da olmalıdır. Normaldır. O da normaldır, hə. Ən çox hansı tərəfdən gəlir suallar sana? Suallar yeməkləri evdə kim hazırlayır? Ən çox gələn sual hamını narahat edən odur. Yəni onda yoldaşım hazırlayır, sağ olsun. Hə. Belə oldu. Məsələn mən Tayrayana gəlirəm, təndir çörək yapıram. 3-4 dənəsini yapdım tutaq ki də. Oca anamı kimsə görəndə deyir sən nə var oğlun çörəyi də yapdı getdi. Yəni 3 dənə ilə təndir qutarımda təndirə 25 dənə çörək gedir. Qalanı o yapdı orada. İndi o biraz fərq eləyir. Hələ ki atamın işlərinə çox girişməmişəm. İndi o traktorla filan işlər eləyir. Hələ o işlərindəyim amma onun da videolarını çəkəcəm yavaş-yavaş. Atam da yəni ailə bəzən olur kimsə bu tipdə videolar çəkəndə ailədən dəstək görmür. Mən şükür Allaha yəni sağ olsunlar həmişə dəstək olublar istənilən sahədə. Təhsil alanda da, sonra da. Səndə yaş neçədir? Məndə 30 yaşdır. 30 yaş uşağam. Planlar dedin hələ ki YouTube-dur. Başqa bu platform yəni bura artıq bir iş kimi baxmaq istəyirsən, yoxsa yoxlamaq istəmirəm. Yoxlamaq istəmirəm. Yəni onsuz hələ qazancın olmayıb da onda bu işdən. Sırf bu işdən reklamlardan olur qazanc. Yəni baxış üzərindən qazancı olmuyor. Məsələn kimsə gəlir ki, mən reklam eləmək istəyirəm, falan brenddir, falan məhsuldur və ya falan şəbəkədir. Hə, onlardan gəlir olub. Amma dedim ki, sırf belə baxış üzərindən olmuyor. Ona da fokuslanmamışam heç ki, pul gəlsin, reklam versinlər, pul qazanım. Yəni o olanda biraz çətin olur. Bax məsəl üçün reklam götürmüşəm. Bu gün səhərdən 10 videolarını çəkirəm. Səhərdən gəlib alış-verişimi eləmişəm. 4 dənə yerə dəymişəm. Bir 4 dənə yerə dəyməliyəm. Ki o artıq mən üstünə məsuliyyət. Mən bu günüm o reklama getdi. Yəni bir vəsait alırsan sən bunu sevmirsən də sən bu məsələn. Sevmirsən necə demək? Məsuliyyəti olmalısan. Sən bunu qəbul edinmi? Okey verdinmi ki, mən bu videonu sənin üçün çəkəcəm? Dediyi vaxtda verməlisən. Variantı yoxdur. O tərəfi var. Ya biz də məsələn çəkilişə vaxt təyin etmişdik. Yəni sağ ol ki, vaxtla gəldin. Ona görə deyim ki, bu iş dəqiq olmağı sevir. Yəni məsələn mən deyim ki, alınmır. Bura 3 günlük gəlirəm hər ay. Maşallah. Biz səndən neçə ay, 2 ay əvvəl danışmışdıq. Ya yanvarda nə idi? Yəni qohum araba şükür Allaha çoxdur. Allah canlarını sağ eləsin. Yəni hamısını geyib çatmağa çalışıram, hamısını görüm. 2-3 gün elə çıxdım evdən, dostum ilə başlayıram belə hamı deyə gəlirəm, şəhərə çatıram. Kiməsə də getməyəndə xəstədir. Ayıb olur. İndi böyük hamısı demək məndən böyüklər. Yəni yerdə məsəl bazı uşaqlar var, gəlib onları görməyə çalışıram. Mənim dostum uşaqları var. Onun bacı uşaqları falan. Hamını necə deyim? Bir növ geyib görüm, həm özüm yaxşı olum, özüm rahat olum. Onlar yaşlılar gəlib görürəm, onlar sevinirlər. Yəni ondan yaxşı nə var ki də? Böyüklərini gördün, getdin. Ona görə biraz vaxt çatdırmaq çətin olur. İndi onu gedib görmürsən ki, mən video çəkməyə gedirəm. O biraz ona başlaya bilməsən ki, mən işimdən buradan nəsə qazanıram, eləməliyəm. Onu görün vaxt qalsa hər yerdə qalan işlər. İndi bu 10 günlük gəlmişəm, indi vaxt var şükür Allaha. İnşallah hamısı geyib görüb çatacağam. Tənbələr rahatçılığı sevirəm, rahat adamam. Yoldaşım həmişə deyir ki, sən çox rahatsan. Amma bir şey görürəmsə belə tez belə tapa-tap bir variantını tapıb o deyir, ən çalışqan adamlar əslində tənbəl adamlar, bir şeyin belə qısa yolunu tapır. Hə, qısa yol. Ona gəlir də hansısa bir işin tez olmağını istəsənsə tənbəl adamlara tapşırmalısan. Yenə də bu türklər deyir, yatırım tavsiyəsi deyil, ümumiyyətlə də. Belə bir anlayış var. Sən də indi işləyirsən də, bu iş sənə rahat gəlir. Yəni o məsəl üçün bank işi deyirində. Yəni stabil orada vaxtı var, bu vaxtdan bu vaxta kimi işləmə. Bu sənə rahat. İşim odur. Mən onun təhsilini almışam. İllərdir yəni sırf maliyyə məsuliyyətinin içindəyəm, kənarlaşmamışam. Bir növ həyat tərzi desəm yox. Yəni işimi sevməsəm eləmərəm. Çıxıb gəlib kəndə oturaram. Ya o yormur səni? Yox. Bilirsən? 5 gün işləyirsən də sən? Hə. O məni yormur. Məsələn 9-da getdim, 6-da çıxıram işdən. Fərqli adamlarla, tamam fərqli bizneslərlə məşğul olduğum üçün. Yəni hər gün eyni şey görmürsən. Hə, eyni deyil. Bir gün misal üçün də biri tink satan gəlir, bir gün torpağına bağ salan gəlir. Fərqli şeydir. Nə bilim, biri meyvə satandır, meyvə alandır. Biri bina tikir, biri bina icarəyə verir. Biri maşın alır, birindən maşını icarəyə verir. Hamısı fərqli biznesə və adamlar özləri fərqlidir. Biznesə yanaşmaları fərqlidir. Yəni bank məhsullarını onların izah eləmək, onlarla danışmaq ki, onlar üçün optimalı budur, bank üçün optimalı budur. Bu işin özü özlüyündə maraqlıdır. Ki, əgər necə deyim, bu neçə ildir, 10 ilə yaxındır deyək. Sırf bu işin içindəyəm, kənd təsərrüfatındayam. Yəni mənə özümə maraqlı gəlir. Ki, meyvə necə yetişdirdin, ağacı necə yetişdirdin, nə etdin, nə bilim, isti oldu, soyuq oldu. Onun da bir öz maraqlı tərəfləri var. İndi qismət olur inşallah 3-4 video oradan çəkəcəm. Hə, oynamalı videolar. Ki, sırf bank tərəfini yox ha. Ki, mənə maraqlıdır, kənardan baxan adama da maraqlı gələ bilər. Misal üçün o temperatur düşəndə
bütün bağlarda saman yandırırlar, təkər yandırırlar, belə duman qalxıb dayanır. Hı -hı. Bir növ qoruyucu təbəqə kimi də ki, ayaz vurmasın şeylərə, o tumurcuqları, meyvənin özünü, çiçəyi filan. Ki o mənə çox maraqlı gələn bir proses. Elə bir pərdə çəkdin bağın üstünə. O da 1-2-3 metr qalxıb belə dümdüz dayanır. Altında yeriyseniz maraqlı bir şeydir. İndi o bəlkə qismət olar üstünə düşərəm, çəkərəm. Maraqlı olur, əlbəttə ki. Bir də şey var. İndi misal üçün yeməklər də elədir ki, müəyyən bir bunun sərhəddi var da, nə qədər yemək olar ki. Yəni hazırda siyahın var misal üçün. Heç vaxt siyahım olmur. Yəni bunları bişirəcəm. Elə ağlıma misal üçün o dəqiqə hansı ki. Baxır video yoldaşım Mekeş falan şey gördüm. Yoxlayaq. Mən də elə gəlir spontan. Hə, kimi atıram ki, bunu gördüm, eləyəkmi? Və ya falan yemək görmüş, yadıma düşüb. Misal üçün bu dəqiqə nəyin sezonudur? Ha, onu soruşasıydım bax. Ha. Xalyarın vaxtıdır. Keçən 2 kilo yarım nə qədər aldım. Xoşlayırsan xalı? Aldım. Dosta onunla iyi zadı var. Amma iyi olmaq istəmirsən, qaynatsan çöldə. Çöldə də. Pörtdətdinmi? Heç nə, torbaları böldün, atdın marazka, dondurdun, harəsindən daşı. Rahat ye. Bizdə xalyar çox məşhurdur. Ha. Bakıya da misal üçün. Bakıya istəyənlər olur, soruşurlar. Məsələn, məndən ən çox soruşurlar ki, amma Bakıda çox tanınmır. Bilirlər onlar, bilənlər bəlkə də buradan köçənlərdir. Sevənlər, orada Zaqatalalılar orada. Çoxdur. Həddindən artıq çoxdur. Məsəl üçün elə birində belə qaqaş rastlaşırkən səni tanıyıram, izləyirəm. Deyirəm, hardan deyir falan gedir. Deyirəm, orada belə qaqaş var, o da oradan deyir, qardaşımdır. Üst-üzə düşüb, yəni o tanınanlar fərqli olur. Elə adamlar da var buradan köçən. Burada görüb istəyənlər də olur, daha da maraqlı gələnlər də olur. Yəni dedik misal üçün xallərin özü bir dəqiqə sezonda yadıma düşür, yeyirik. Nə bilim. Xalyar bişirmisən, göstərmisən. Olub. Normal izlənibdir. Maraqlı gəlir. Xalyar qabağıma çıxmayıb səndə. Xalyarı mən bazardan hazır almışdım. Məsələn yığdığım da var. Çox da paftora vurmaq istəmirəm ki, eyni şey daha nə qədər olacaq. Keçən yoldaşımla danışıq elə ki, eyni tipdə videolar getsin demiş. Bu havasıdır da, bu vaxtı odur. Söylüyorum, hər il paylaşsam istəyirəm çünki evdə hazırlayıram, onu yeyirəm. Sonra fikirləşim ki, düzdür, eyni adamlar məsəl üçün eyni videoya nə qədər baxacaq. O fərqli çəkə bilərsən də. Fərqli necə ola bilər? Düşünürəm ki, söhülünü heç vaxt yeməyən adama dağıtdırım, onun reaksiyasını alır. O fərqli bir şeydir. Məsələn, mən özüm yemərəm, indi ideya kimi, məsələn, bağırsağı heç vaxt yeməmişəm. Yesəm indi qorxuram, sifətim elə bir dənə hal olar ki, onu heç kim yeməzdi. Onu yoxlaya bilərsən. Yox, o riskinə dəyməz. O riskə getmək istəyir. Ya çox güclü bir reklam olmalıdır ki, elə pul verməlilər ki, cəhənnəmdə bunun dadına baxır. Gerçək qalır o riskə də inanmıram kimsə getsin. Sonra yazanlar olur, misal üçün kənd sərvətli kənd məhsulları da, nə bilim, mağaş satızanmı, şorda, tvarok. Hə, onu soruşacağım. Sifariş gəlir sənə heç? Gəlir, nə qədər. Misal özümüzün arı eşiklərimiz var, biraz bal istehsal edirik. 20-25 dənə eşik var, ata məşğul oldu ondan. Hə, o misal üçün olanda bal çıxaranda, hə, onu götürürəm, göndərirəm Bakıda olanda, kənd falan adreslərə, əvvəl iş yoldaşlarım çox alırdılar, onlara göndərirəm. Amma belə misal kimsə yumurta istəyir, mağaş istəyir, nə bilim, kərəyağı olsa, busuz adı. Əslən biznesdir bir. O biznesdir, amma kiçik biznes. Ona bulaşmağa dəyərmi yox, o məsələsi var. Tutaq ki, bugün hazır kərəyağını sən alırsan, atıram XP markanın yağını 25-26 manat normal yeyə biləcəyin. Kərəyağı bu deyə baxsan bazarda 20-22 manat yaxşılar. Məsələn, evdən hazırlayıb biz veririk. Elə qonşu onu aparır. Hə də. Qonşudan kəsib onu 3-5 manata görə kiməsə satmaq biraz etik də gəlmir. Yəni o əl bulaşdırmağına da dəymir. Mən onu vitay verməliyəm, aparıb çatdırmalıyam ora-bura. Neçə manat, 30 manat satası deyirəm ki, insaf da yaxşı şeydir. Ondan sonra qonşu alırdı onu. Yəni, hamı inək saxlamır, hamı heyvan saxlamır. O tərəfi də var. Biz inşallah vaxt qismət olar, böyüdərək eləyər, nə bilim ferma açarıq. Hə, onda başqa söhbət. Ferma məsələsi. Bir ara fikrimə düşmüşdü o Zaqatal səbəti hazırlamağa. Sonra şimdi özüm burada deyiləm, oradayam. Burada hər dəfə telefonla onu ora calaşdır, ondan yumurta oradan götür, buradan mağaş götür, həm oradan yağ götür, onu elə, bunu elə, süt, qatıq filan. Biraz gözüm qorxdu. Amma eləsə olsa, eləmək istəyənlərə ideya olsun, işləyər. Camış qatığı gedər. Orijinal olsa belə. Qaxda artıq keçən səfər İbrahim bizim qonağımız olmuşdu, bəlkə tanıyırsan. O Dilafruz obrazı ilə tanınır. Hə, görürsən. O qardaş qax səbəti işinə girişibdi. Günlərə göndərmişdilər onlar. Günlər Rəhimə göndərmişdilər. Hə, görmüşdüm mən də. Yəni o maşallah digər rayonlarda mən görmüşdüm. Orada kommentlər yazmışlar, gördün ki, Gəncə səbəti, nə bilim, falan yerin səbəti falan var. İstifadə edir. Nə olar ki? Yəni də bu da məşğul olsun. Yəni fərqi nədir ki, bir biznesdirsə, bu adam da ön planda olan adamdırsa, yəni işdəsin də. Yəni bilirsən niyə də yoxdur. Hə, yəni eləyə bilirsə də. Mən qaxın çiçəkli pendirini istəyirəm.
Mesela burada elə olsa Azaqdalda Suagildən var, Gülkün pendirdir. Bəli. Çıxıb kimsə onu yığıb beləcə demək, ticari markaya çevirə bilirsə eləsinlər. Bizdə də məsəl spesifik məhsullar var. Sparjası var məsəl üçün, motal pendiri eləyirlər, nəhrə yağı falan. Sparjanı hazırlamaq istədim məqsəd. Elə söz düşmüşkən. Prosta hamı elə bilir sparja bitkidir. Onu mən bitki bilirdim. Nədir ki? Bitki deyil. O noxudu. Yosun bilirdim mən. Yox, noxudu səhv eləmirəmsə qıcqırdılar. Üstünə bir qat əmələ gəlir. Noxud Səhv eləmirəmsə noxudu. Ya dəqiq yadımda deyil. Noxud yoxsa nə də bu soya. Soyanı qaynadırlar, onun suyu çıxır. Üstünə belə qoyulur, biraz elə bir ki o çayı saxlayırsan üstünə bir pərdə kimi bir şey gəlir. Ona bənzər bir şey. Elə bir sütun üzü də belə deyim. Onun kimi bir şeydir. Onu çubuqla belə sıyırıb asırlar pərdə kimi. Onu elə qurudurlar. Ona belə götürülmür. Yumşaqdır axı. Əlinə belə sıyırırsan qabaq-qabağa, o formanı alır o. Qurudurlar, qurudandan sonra onu turşulurlar. O quru olur da birinci. Birinci quru bir şey olur o. Bildim. Elə bir asıb qurudurlar. Onun yanında brokoli eləyirlər, məsələn, zeytun yağını eləyirlər, Onu fikirləşdim eləyim. Demək mən bu üçün nə qədər qab batıracağam, nə qədər vaxtım gedəcək. Gecə tez var eləyəcəm amma biraz vaxt aparacaq. Daha dərin araşdırmalısan. Yəni bilimdə kimsə onu hazırlayıb eləyər, nə bilim, bir də zəhərlənib eləyər. Özümü yoxlamalıyam o ki, mən yetim, mən salamatım, hazırlaya bilərsən bu formada. Onu da eləsəm gecə tez var. Hamı bitki bilir, yəni bitki deyil o. Mən də bitki bildim. Biri yosun deyir, biri bitki. Bilmirəm, mən elə bildim o qulançara oxşayan bitki var. Qulançar, hə. Ətin yanına verirlər, steyklanda. Onu elə bildim ondan verirlər. Sonra baxıram ki, içi elə deyil də. Dedim yox, bu 100% Sonra araşdırdın onu. Gözümə maraqlı gəldi ki, hamı soruşur, sparja varmı sizdə? Məhsulu görürəm, nədən hazırlanır, cavabım yoxdur. Özümə də maraqlıdır. Hardan çıxdı da bu? Baxıram o bitki içi yox, elə deyil. O içi tamdır. Bu qıvrımlar filan var. Bu da bizdə yarandı deyəsən, ya Zaqatalada. Bizdə mən dedilər ki, bir rus qadın var, o çox güclü hazırlayır onu. Elə ondan başlayıb. O da dedilər resept vermir heç kimə. Daha o elə deyəndə mən biraz həvəsim qırıldı. Mən istəyim gəlin o yanında çəkim o videonu. Ona birlikdə hazırlayıb. Maraqlı olar. Elə deyəndə biraz həvəsim qırıldı açıq. Bölgədə olan regionda blogerlər var da, kimsə vaxtı varsa tapıb geyib çəksinlər. Əsasən misal üçün deyirik ki, misal üçün Buğaca Muxaxda ən çox belə məşhur olan yeməkdir. Yoxlamısan heç orada gedib kimdən? Gedib yemişəm, Muxaxa qonaq çağırmışdılar. Ya orada video çəkmək, orada yaxşı bişirən bir adamdır. Yol izi çəkirdim, 20 üstə mahnılar qoyub. Səhifənin təzə vaxtları idi. Muxaxda yemişəm. Çox dadlı idi, əllərinə sağlıq. Super dadı var idi. Onun öz yeri var. Onlar çox nazik eləyirlər. Məsəl üçün kimsə mənə komment yazdılar ki, bunun xəmiri nazik olmalıdır. Ola bilər. Sən qalın mısın? Mən özüm qalın xoşlayıram. Sən özün xoşlayan kimi edirsən? Mən özümə xoş olan edirəm. Onu nazikləşdirmək də problem deyil. Yəni o xəmiri o qədər açmağa ehtiyac yoxdur. Yağı çəkdin üstünə, məsələn, zolaqlar kəsmədin və ya tut dartsan istədiyin qədər yağ vuranınsa xəmir uzana gedir. O türklər katmer filan eləyir. O tipdə bir şey deyil. Yəni xəmiri yağda gözlətdin, açıla gedir də istədiyin qədər darta bilirsən. Yəni sən bu reseptlə hazırla, amma dart uzat, nazik elə, kağız kimi. Ola bilər. Mən səbrim çatmır. Dad fərqi olur məsələn qalın olanda? Eyni dad ala bilirsən? Çox elə xəmir eyni xəmirdir, altında ət eyni ətdir də. Çünki o şeyin bu xəngəlinin özünün o nazik olmağının dadı ayrılır. Mən qalın yeməmişəm heç. Qalın dedim daha 5 sm yox da indi. Prosta biraz onun elə 3 dənəsindən mənim bir dənəsi uyğun gəldi. Bildim. Yəni çox elə bir bir fərq eləmir. Ən azından mən onu bükəndə cırılmır. Mən onu xoşlayıram. Məsəl üçün kartofunu əzdim. Suyundan o kartof birinci qarışdırdım. Xəngəlin içinə qoydum. Yəni quru ətdən bürmələdim, getdi. Bu xəngəl falan bişirmisən? Hansı? Gürcü. Bizim girzə filan, girs filan dedikləri hamısını. Hamısı eləmişəm. Bir də biz keçən səfər bu girs filandan mən gəlib sonradan qıraqda öyrənmişəm. Yəni bizdə hamısını xəngəl deyirlər. Xəngəl, hə. Bir də şeyə hingli deyirlər, nə deyirlər? Hingli mi? Biz onu deyirlər. Cinta hingli deyirlər. Hingli yazılar. Onlar qırğın dava etdi. Qaxlar dibizindir, bizimkilər dibizindir. Bizim Tahirlə debatımızda, söhbətimizdə də mən soruşdum. Cint, o dedi ki, bilmirəm. Sonra hingli deyə bilir. Sonra videoya baxandan sonra deyir ki, bizdə əslində adı buymuş. Evdə deyiblər ki, ondan sonra bildik ki. Yəni yemək adından fərq var. Hazırlamanda çox yazmış ki, xırda sühülüdür. Yəni sühülün bacısı olur filan zarafatları var idi. Şeylə bu. Məsəl üçün mənim barmaqlarım qalındır. Mən o eşəni bir becər bir şey olur. Yoldaşım o eşi biləm. Balaca olur. O daha estetik görünür də. Yəni video çoğunu mən bir iki dənə eləyirəm, amma əsas o qalan hissənin hamısını yoldaşım eşir ki, heç onu videoda gözəl düşsün də. Mən eləyənlər biraz necə deyim, fiziki qüsurlu olur. Yoldaşım eləyənlər qəşəng. Yəni o çox qəşəng. Böyük olur da yəni sənin. Mən elə bir əziləm püskünə qalırdı. Sühülü yaxşı eşirəm. Barmaq böyükdür, rahat olur. Hə, sirri. Məsəl üçün o xinqal deyirsən, girsat. Mən qıran naxış verə bilmirəm.
Şəkər bronzada ona görə paylaşmıram. Ən sevdiyim şirniyyat amma hazırlaya bilmirəm. Axışın qırağı vura bilmirəm. Əllərim kobuddur. Kimsə qəşəng vurur. Məndə o sırf o görüntü ideal olmayacaq deyə heç bulaşmıram. Ki dəymir də. O tərəfi var. Sən özün bəs diyetə fikir verirsən yoxsa? Hə, uzaq dururam. Yəni pəhriz saxlayırsan? Uzaq dururam. Yəni maksimal dərəcədə rahat istədiyim şeyi yeyirəm də. Narahatçılıq yaradır səndə? Nə belə hərəkətdə heç. Yox, məsəl üçün xəmir xörəkləri çox yemək. Yox, mən həftədə 2-3 dəfə futbolumda oynayıram. Belə dayanıram. İdmanla məşğul olsan. İndi o da biraz ailədən nə gəlir. Atam Allah uzun versin 55 yaşı var. Atam hələ də futbol oynayır. Mən də gedib oynayıram, qaçmamdan da qalmıram, idmandan da qalmıram. Düzdür, biraz fasilə vermişəm bu aralar. Amma yəni onu da eləyirəm. Yəni yeməkdən korluq verim, diyet eləyim, çəki salım. Həm belə olsun. Yəni heç vaxt o yerlərdə olmamışam. Yəni mən qarnım tox istədiyim yeməyi yemişəmsə, onu deyirəm. Yəni istədiyin yeməyi rahat yeyib, çox yeyib, sonra o yəni o targetim olmayıb ki, heç vaxt ki mən çəkimi salmalıyam ki, bu qədər əzələ kütlə filan o bu xəmir yemirəm, çörək yemirəm. Təndir çörək bu necə batırıb yeməyəsən də, yəni o özümə o zülmü verməyin heç bir adı yoxdur. 3 kilo çəki atasan deyə nə olacaq yəni? Onu deyirlər də, deyirlər ki, sən bu qədər yemək yeyirsən, niyə bəs necə qalsan belə? Kənddə böyüyən adam yəni yemağını da yeyir, hərəkətini də edir. Yeyib gəlib yatmır da. Məsələn, yediyə uyğun hərəkət eləyirsənsə, faydasını qalır. Yandırırsan da nəticədə. Həm də kənddə bişirilən yemək orqanikdir, çox zərərli deyil. Yəni məsəl şəhərdə və yaxud da hansısa bir restoranda yediyin yeməklə evdə öz əlində deyil. O orqanik deyirsən, kəndi məsəl üçün biz özümüz üçün balaca dirix falan eləyirik. Əksərən mənə məsəl üçün maraqlı gəlir kənddə yaşayıb çörəyi mağazindən almaq. Mənə maraqlı gəlir. Niyə? Kartof soğan şəhərdən almaq. Mən şəhərdə mən bazarı nəzərdə tuturam, oradan almaq. Yəni çətin bir şey deyil də, yeri əkdin ora, toxumunu səpdin bitəcək. Yəni güclü alası var, su varması ora var. Çətin bir şey deyil. Sadəcə biz ümumiyyətlə belə deyirik. Yəni kənddəki belə artıq şəhərdəki kimi yaşayır. Məsələn bizdə şükür Allaha. Hələ də var, eləyirik. Allah can sağlığı versin. Eləcəklər də yəqin ki. İnşallah. Qismət olar mən də uşağa çalışıram. Elə böyüdüm ki yəni çox da şey hazıra qaçmayaq da. Özümüz eləyək. Məsəl üçün fast food-a çox yönəlmirik. Düz yadımıza düşən vaxt olur. Fast food bişirmisən heç? Yox, eləməmişəm. Fast food burgeri ola bilər. Falan. Burger eləməmişəm. Məsəl üçün qızartmalar falan eləmişəm. Toyuq qanadları falan. Onlar da eləmişəm. Hə ki özümə maraqlı olur, eləyirəm, yeyirəm. Amma məsəl üçün gedim 10 ilə yaxın chips yemirdim. Keçən dəfə iftara bir yadıma düşdü. Chipsin üstünə limon sıxılmış nə qədər. Bir torba alıb getdim evə. Yoldaşım deyir ki, onun bir ziyanı yoxdur yəni. Olmamış yandırırsan belə o tutub yanır o şey. Xeyli deyil. Yox, elə yoxdur yəni. Bir dəfə yemək ziyanı var. Bilirəm. Dadırsan da yəni. Neçə il mən 13-14 ilə yaxın kola içmirəm. Pepsi içmirəm. Bu enerji içkilərin heç birini içmirəm. Onu deyirəm də, yəni sən məsəl üçün o deyirləri yeməklər yeyirsən, kökəlmisənmi? Yəni adım diqqət eləyirsən də deməli, yəni dediyim kimi o şirin qazlı içkilər içmirsən, fast fooddan uzaqsan. Zaten yəni, bu diyetdir də bir növ. Bəlkə də. Bəlkə tam deyil amma həqiqətən elədir. Fokusum o deyil, yəni çox belə hazır chips falan bu öz yerində yemirəm. Kola falan, nə bilim o. Zərərli deyə yemsən yoxsa sevmirsən deyə? Dadı qəşəngdir, amma zərərlidir. Çox pis. Yəni yandırıram, yanır. Mən onu deyirəm. Adı vafli peçenyelər var. O da məsəl üçün baxsan kardon kimi bir şeydir. Onu yemirəm, nə bilim. Şokoladlardır və şokolad da çox belə güclü xoşlamıram, amma belə eləsə o yeyirəm. Məsəl üçün Toblerone falan olsa niyə yeməyəsən? Hə, yaxşı şokolad olsa, yaxşı şokolad olsa yeyərsən. Onları yeyirəm amma dediyim ki, bu ümumiyyətlə enerji içkilərindən uzağam. Mən indi onu axır dəfə içəndə hel falan elə çıxmamışdı. Hel çıxdı, bazarda partlatdı, sonra ciddi elədim. İndi yoxdur deyəsən, səfər bilmirəm. Var. Varmı ha? Yəni ümumiyyətlə uzağam. Onların heç birisini istifadə eləmirəm. Var biraz qəribə. Onu deyirəm, bax, məsəl üçün sən özün bişirdiyin yeməklə gedib marketdən aldığın hansısa bir hazır yeməyi bir tutmaq lazımdır. Yox, xara tutaram mən. Mən onu deyirəm də, sən o özün bişirdiyin yeməyi orada hərəkət edirsən, özün bişirirsən, hərəkətdəsən. İdmanı elədinmi? Kənddən getdin, nə bilim, toyuğun altına yumurtanı götürdün, nəminə vardın, nə etdin, onu doğradın, özün bişirdin. Hərəkət edin, acıdın. Getdin özün bişirən yeməklə, özün bişirən təndir çörəyinlə yeməyin dedin. Burada heç bir zərərli bir şey yoxdur. Təmiz başqa, misal üçün kimsə deyir ki, mən çörək yemirəm, nə bilim, filan yemək yemirəm, onu eləmirəm, bu saatlarda yemirəm falan. Mən keyfim belə istəyirəm. Belə özümü xoşbəxt hiss eləyirəm. Xoşbəxt yəni. Həm də isə bu işin xoşbəxtlik tərəfi də var da. Ki, yəni mən xoşbəxt deyiləm burada
Tak mən xoşbəxt deyiləm, özüm burada 6 dənə paxlava olsun. Neynəyəcək o mənə? Paxlava məni xoşbəxt eləyəcək. İçində olsa paxlava 6 dənə, hə, kimmədir o? O bəlkə də adamı xoşbəxt eləyər. Çöldən olub o kimə xeyir var, heç kimə. Bəs yaxşı. Deyək ki, vlog çəkmirsiniz, maliyyədə də işləmirsiniz. Hansı işlə məşğul olardınız? Ya idmana yönələrdim. Ki idmanla məşğul olmuşam biraz belə. Futbol? Ha? Futbol deriz bu. Futbol belə qusar necə deyim, belə həvəskar oynamışıq. Hı -hı. Peşəkar heç bir nailiyyətim falan yox, parası getməmişəm. Hı. Judo ilə məşğul olmuşam, jiu-jitsu ilə məşğul olmuşam biraz. Yəni hamısını məşğul olmuşam dediyim nə yay tətillərinə falan getmişəm. Onda bura şəhərdə aşağı zal deyirlər. Judo falan oraya gəlmişəm biraz. Trenajör həmişə olub. Elə evdə İndi də var deyirdin. Hə, indi trenajörlə biraz məşğul oluram. Bir müddət ara vermişəm, hazırda məşğul deyiləm. Elə kənddə özümdən turnik, paralel ştanqlar falan betondan tökülmə belə kənd üsulu ilə hazırlanmışları var. Yəqin ya idmana yönələrdim ki, böyük ehtimal o. Amma məsələn indiki düşüncəmlə tutaq ki, bunlarla məşğul ola bilmərəmsə, kənd işi görürəm. Məsələn ya heyvan baxmaq istəyirəm, ya əkin biçin eləmək istəyirəm. Belə bilirsən nətər? O məsələn mən Bakıdan bugün köçmüşəm. Hamı mənə deyir ki, deyirəm bax belə bir CV-m var, falan yerdə işləmişəm, falan vəzifələr falan filan. İlk sual olur ki, niyə də rayona niyə, Qubaya niyə? Və yaxud ora niyə köçdün də? Bu tərzdə. Yəni mən səs-küy, çox belə necə deyirlər də, xaos, divizyonalı şey xoşlamıram. Məsəl üçün gəlib oturub söhbət çayxanaya gedirəm, damla oynayıram. Bunlar istədiyim şeylərdir, amma tutaq ki, şəhərdə olum, nə bilim VIP klublar falan filan, bunlar mənə heç çox maraqlı gəlmir. Böyük şəhər maraqlı deyil. Heç maraqlı deyil. Böyük şəhərin böyük də problemləri var. Saat yarım 2 saat minimum yolda vaxt sərf eləmək. Yəni evdən çıxırsan, işə gedirəm, işdən çıxırsan, evə gəlirəm. Bu sənin minimal 2 saatlıq alırsa, yəni sən 2 saat günündən prosta həva elədin bir yerdən bir yerə çatmağa. Yəni çox məntiqsiz gəlir. Səs-küydür. Yəni mən Bakıda evim var. Yəni misal üçün orada evin şüyalla yan yörəsində parklar falan vardı. Yəni oraları gəzib edirdik. Mən nəyə fokuslanıram ki, uşağı gəzdirməyə yer varmı? Yəni uşaq bütün gün köçəndə birinci baxdığın şey ki, hə, uşaq 4 divar arasında qalmalı deyil. Yəni yörəsə park olmalıdır, çıxartmalıyam, gəzməliyəm. Lap özümüz də to yemək idi, çıxaq təmiz havada oturaq, söhbət eləyək, nə bilim, gəzək də. Amma Bakıda bir yerə çatmağın da problemdir. Plus bundan əlavə və yüksək maaş olsa, misal üçün çox yüksək olmalıdır. Kimsə çıxar bugün 50.000 maaş versə, hər halda qaçaqça gedəcəm. 50.000-ə gəlib elə bir yerdən ev zad alacaqsan ki, yəni prosta orada da gəlib həyat evi alarsan ya. Direkt körpünün altında ağlamaqdansa Bugatti'nin içində ağlamaq daha yaxşıdır. Yəni o məntiqdir. O çıxar kimsə yaxşı pul versə, gedərsən. Amma belə bugünkü şərait gəlmir heç elə bir böyük restoranlardan təklif kimi. Getmə restorana ümumiyyətlə yaxın durmuram. Niyə? Böyük məbləğ də olsa getməz. Çox böyük olsa, hə, prosta o restoran deyir, fikirləşirəm ki, bu məbləği mənə versə özünə qazanacaq. Özün açmağı fikirləşmirsən heç? Hə, amma sonra fikrimdən daşındım. Niyə? Ki o biraz necə deyim, tanınmışlığın eyfariyasına düşən vaxtları idi. Çox komment gəlirdi, restoran hardadır, açın işləyir. Bankda uşaqlar var idi ki, hə, bir yer aç, işləyər filan, amma belə oturub rayonda olanda gəlmir. Rayonda fikirləşməmişəm. Rayonda istənilən restoran açarsan işləyər. Rayonda restoranlar da iradlarım var, onu da deyərəm. Yəni Bakıda açmağı fikirləşdik. Amma məsəl üçün fikirləşdim mən 4 divar yer götürməliyəm və ora ən az bir 50-60 min investment eləməliyəm. Ki buranı istədiyim kimi düzəldə bilim. Və mən orada nə verəcəm? Məsəl üçün buxinqa, söhlə, osu busu, hansı ki özümün sevdiyim yeməklər. Bu mən nə qədər vaxt davam eləməm. Milli yeməklərdən söhbət gedir, verəcəksən də. Ki məsəl üçün mən açmaram da, nə bilim, fransız mətbəxi açmaram. Mən ara fransız. Bildiyin iş odur da. Hə. Ki yəni özüm ləzzətlə yediyim şeyin orada olmalıdır ki, qardaş, mən bu yeməyi yemişəm, hazırlayıram və dadlıdır. Gələ ye. Nuş elə. Bu dadlıdır. Zakaz elə. Ailənlə gəlməmsən, otur ailənin yanında sifariş elə. Axırda da ailən sənə deyir ki, ata sağ ol. Yaxşı yemək sifariş elədi. Yəni o konseptdə də fikirləşdim çox pul lazımdır və pulun payback-ə də verir, geri ödənişi uzun müddət çəkə bilər. Yenə burada da maliyyə düşüncəsi. Hə ki, yəni ən az bir 6-7 ay sən gözləyə bilməlisən, o işçi işləməlidirsən, əti təzədən təzəyə almalısan, hər şeyin təzə olmalıdır. O restoran sənə xeyir yoxdur. Xeyir olmasa, başa-baş çıxsa belə sənin üçün idealdır. Yəni sən düşünməlisən ki, 6 aylıq mənim pulum varmı, mən buranı dövr elətdirim. Çünki sən daim gəlir düşünməməlisən və ora daim hazır olmalıdır, belə deyək. Ki ətin də təzə olmalı. Plus müştəri cəlb edə bilməlisən. Paralellə. Müştəri cəlb etmək bugünkü rahatdır. İnternet, sosial mediadan. Blogerlər misal üçün əksəriyyətini tanıyıram. Məsələn mən oraya yazıram, o mənə oraya yazır. Düşünmürəm, düzdür, hamısı deyir də. O da neçə dəfə gəlir? Ödəniş eləməlisən. Hə də, yəni onu deyirəm, məbləğ ayırmalısın. 5000 manata video çəkir. Kimsə misal üçün 3000-ə, 4000-ə bəlkə də gələr. Bəlkə də prosta dəstək üçün gələ bilər.
Ki elə görüşdüyüm video blogerlərdə olub. Sadəcə harca rastlaşmışıq, söhbət eləmişik. Evimə dəvət elədiyim də olub. Ki misal üçün sözləşmişik, üst-üstə düşməyib, eləsi də olub. Ki yəni əksəriyyəti belə sosial mediada əksəriyyətinə qarşı bir qıcıq var. Düz mənə qıcıqlanan blogerlər var. Daha çox adlarını öz sferanızdan? Yox, öz sferamdan da var. Yəni belə influencer Nəyi bəyənmisiniz misal üçün öz sferanızdan? Misal bizdə bir də desəm biraz yox, ad çəkməyin. Bəyənmədiyiniz tərəfi. Yəni biraz tanınmışlığın biraz eyfariyasına qapılırlar. O da necə? Yəni bu məndən yaxşı keçmir. İfrata varırlar. Ki yəni bunu mən elədimsə tutaq ki, açıram. Bu gün mən nə bilim bulka bişirdim. Sabah bir gün başqası o bulkanı bişirəndə adını qoyur ki, onda görüb elədi. Yox qardaş, bu bulka 5 ay əvvəl də var idi, 50 il əvvəl də var idi. Yəni mən bulkanı belə elədim. Üstünə küncüt vurdum misal birisi. Kimisə misal üçün ki, dadı maraqlı, o da hazırlayıb ona baxıb eləyirsiniz. Sənin nə var? Sənin deyir ki bu. Yəni patentli malınca başqa. Amma belə yeməkdir. Mən hazırlayıram, sən də götür hazırla. Misal üçün mən birində video hazırlamışdım. Soğan turşusu. Tələbə vaxtı yemişdim. Soğan turşusu Şəkidə daha çox. Şəkidə bir də Qaxın o Şəkiyə yaxın tərəflərində. Tələbə onu yemişdim. O 9 minlik Qaxar restoranı var idi. Yəni orada yaxın qalırdım mən 4-cü kursda oxuyanda. Orada yemişdim. Oradan yadımda qalmışdı. Video çıxdı qabağıma. Elə onu hazırlayan blogerin özündə. Yəni mən də video çəkdim. Yəni səsləndirdim dedim ki, mən bunu filankəs xanımda görüb elə eləmişəm. Rəylərdə də yazdılar. O xanım özü də rəy yazdı. Elə onu daha şəxsilə yazdı mənə ki, çox sağ ol, çoxsu belə deyək də. Yəni heç qeyd belə eləmir, amma mənə etik gəlmir. Mən onda görüb eləmişəm. Demirəm, bu onundur. Demirəm, mənimdir. Onda görüb eləmişəm mən. Yəni bu belə biraz necə deyim, mən işin sırf bu gəlir tərəfinə baxmıram. O bəziləri var məsəl sırf buradan gəlirə fokuslanır. Artıq bu cür etik şeyləri itirirlər. Hə, misal üçün mən Türkiyədə bir blogerdə gördüm. İdeya kiməsə məxsusdur da. Misal üçün biz də indi xaricdən götürüb çəkdiyimiz videolar var, trenddir də, hamı çəkir. Misal üçün o türk bir bloger idi. Eynisini çəkib, biraz fərqli çəkib də, yəni improvizasiya edib və altda qeyd edib ki, ideya filankəsə məxsusdur. Yəni filankəsin ideyasıdır. Çox gözəl bir şeydir. Mən çox təqdir elədim və həmin şəxs də siz deyən kimi, yəni o da rəy yazmışdı nəminə. Bu şey deyil, yəni egoya qapılmaq lazım deyil. Misal mənə də yazırlar, deyirlər ki, xarici bir blogerdən götürürsüz və yaxud da. Mənim səhifəm o qədər böyük bir səhifə deyil ki, mən olsa belə götür də qardaş, nə olar ki? Mən də onu deyirəm də, yəni kopyalamıram mən. Birbaşa kopyalamıram. Məsəl üçün hansısa bir şəkil görürəm, mən onu videoya çevirirəm məsəl üçün. O demək deyil ki, mən onu etiketləməliyəm mütləq. Amma məsəl üçün dediyim kimi hansısa bir siz deyən kimi resept varsa və yaxud da hansısa birinci adamdır onu eləyən, siz onu etiketləyə bilərsiniz ki, mən bunu. Burada misal üçün bax keçəndə əksinə dəstək gəlir, yəni. Şey var, bir Qazax bloger var, Life of Mədət. Hə. O qaqaş trend yaratdı bir dənə. Güloğlu'nun, hə, David Güloğlu. Tahir video çəkmişdi, yazmışdı. O qaqaş deyəsən orada rəy yazmışdı. Rəy yazmışdı, bəli. Mən də onu təqdir edirəm. 4-5 milyon izləyicisi var onun. Bəli. Tahirin heç 100 min yoxdur hələ ki, inşallah olar. İnşallah. Yəni onun rəy yazmışdı yəni. Bəli. O müsbət bir şeydir ki, yəni qabağına çıxdı, yazdı, burada nə var ki? Bəli. O məsələn mən nifrət elədim, belə acığıma gələn bir şey nədir? Tutaq ki, mən kənd toyuğuna nəsə hazırlayıram. Nəsə, nə bilim, cücə satıcı, nə bilim, Fazil. Adını bilmirəm, ailə səhifə varım, sadəcə spontan atıram. Götürüb məsəl videonu paylaşır ki, bizdən alıb razı qalıb da. Come on da, yəni mən öz həyatımda toyuq qoyub səndən toyuq alanam. Sizin düzə videonuz da var idi. Onu budur 6 milyon yarımdan yuxarı. Başından. Yazırlar ki, ayağından tuturlar, onu elə eləmirlər, nə bilim, insafsız falan. Yəni bu onun çox izlənmə səbəbi məncə odur. Onu çox izləmə 2-3 faktor. Onu atdım Anara. Dedim Anar səncə bu niyə çox izlənir? Mən elə şey onu Anara göndərirəm. Hər vəsə o cavablayır. O sırf bu işin belə necə deyim, mətbəxini bilən adamdır. Məsələn orada belə deyir, qaldırıram, deyirəm bu da deyil. Bu da deyil. O gözü bu nə gözləyir burada? Bəli. Nə çıxacaq? Dedim həm o başından tutmağınız, həm orada o davam edir ki, mən diqqəti çəkirsiniz də. Budur. Mənzərə özü qəşəngdir. Cücələr zad, dayanmışam bir nəfər çıxıb cücələrin başını qaldırır. Nə qarır da bu? İmza edirəm ki, bu xoruz. Orada belə avam deyirəm. Avam deməsəm, prosta ləhcə ilə şey çıxır. Deyirəm ki, bu avam kimi sallanan xoruz. Yox, səhv deyirsən, o əksinədir, ayağından tutub baxılar qalxırlar. Şey yaratmısınız da. Ki, deyirəm, o cücələr böyüdü, kəsib yedik da, indi saxlayan da oldu. Mən nə demişəm, o çıxdı. Xoruzlar da çıxdı, Fəri hansına demişdim, onlar da çıxdı.
Yəni bu mən birinci dəfə eləmirəm. Mən bu deyirəmsə ki, bu xoruz belə eləyəndi, deməli odur da. Yox, səhv deyirsən. Mən bunu prosta atmadım. Hərdansa gördüyüm bir şey deyil. Özüm yoxlamışam bir dəfə deməli böyük bu xoruz mən kəsib yemişəm ki, bunu ikinci dəfə eləyirəm də bunu. Yəni biraz over maraqlı gəlmişdi. O 6 milyon yarım təkcə Instagramda idi. Yəni bir ara videomu bağladım mən getdi. Hindistana, Özbəkistana filan düşdü. O da olur. Məsələn video çox danışırdınız orada. Danışıram amma baxmırlar şeyə. Danışır görüntü. Az danışırdınız orada. Çox görüntü ön plana çıxır deyə. Görüntü. Gedir ən azından onlara oturub baxır da. Kina İranlılar çoxaldı, Özbəklər, Hindistanlılar çoxaldı. Sizdə izləyici çox Bakıdandır desən, hə? Baxışların əksəriyyət oradan. O videoda çox kənarə düşdü deyə mən videonu saxladım ki, oradan izləyici gəlirdi. Hə, o sizə sərf edir. Məndə 83% idi Azərbaycan. O qədər izləyici gəldi oradan. 74-ə düşdü. Tez saxladım videonu ki, o bir videolar atdım bir aydan sonra çıxartdım. Ki, görüntülər izləmədə qalsın orada. TikTokda heç baxmıram. Prosta bayağıdım TikTok əzmə çox maraqsız, segment fərqlidir. Yəni istəmirəm. Olmaq üçün vasitə orada da platform. O anar gedir ki, mütləq orada da olmalısan, oradan Instagrama izləyici çəkə bilirsən. Yəni sırf onun dərdindən bu gün oranın normal baxışları var. Məsələn, kimsə reklam deyəndə ki, deyirəm mən 2 platformda paylaşıram, qiymət budur. Yəni deyirəm totalda bu qədər baxış oldu da. Atıram 1 milyon baxışın oldu. Ümumidə. Yəni o tərəfdən biraz yaxşıdır. Orada daha tez reaksiya alırsan, daha tez nəticəsini görürsən. Tutmadı. O tərəfdən yaxşıdır. Heç nə Əmrah, təşəkkür edirəm sizə. Bu bayram günündə bizə vaxt ayırdınız, gəldiniz. İnşallah başqa bir zamanda daha uzun söhbət edərik. İnşallah. Mən təşəkkür edirəm. İşlərinizdə uğurlar. Yaxşı işlərlə məşğulsunuz. Davam eləyin. İnşallah. Çox sağ ol, sən də gəldin. Belə inşallah kiməsə belə ilham olmaq böyük söz olar əslində. Kiməsə biraz da olsa belə yol göstərə bilmişiksə nə xoş. İnşallah belə mənim kimlər də çox olar. İnşallah. Yaxşı işlər görərlər, kiməsə faydalı olarlar. Ən azından mən başdan sırf regiona, millətimə, cəmaata faydalı olmaqla adı ilə çıxmışdım. İnşallah bu minvalda bu fikirdə olanlar da çox olar. Sizə işlərinizdə uğurlar, sağ olun bir daha. Çox sağ olun. Çoxlu gözəl bayramlarda görüşək inşallah. Sağ ol.